أصلاً سلام نجا سيس صباح مساء الخير احنا بعيد مساء ما غير بلا ريفرنس بشكل إيه Merkezi Bank'ın nezenlesine uygun olarak 1 dolar 1 manat 70 kepik teşkil eder. 1 avronun kıymeti 1 manat 88 kepik. 1 Rus rublu 3 kepik. 1 Türk lirası 30 kepik. 1 funt sterlinin kıymeti Tabii başkanımız özümüz danışacak. Ondan sonra sizi təqdim edəcəyik. Təqdim edəcəyik sonra salmasına əvvəlcə sizə baba haqqını axtırır. Kimdir, nədir? Birinci özümüzü. Startup'ımız lazım. Okey. İstəyirsə kostyum çıxar. Yox, normaldır. Bu mahnı şeydir. Sami Yusuf'un Şıbaşşah mahnı. Sen koymuşsun. Söyle. Bakalım da sen koymuşsun bunu. Ne yedim ben? Haa. Nereden? Şıbaşşah hakkında aktarın internetine çıkıp bir daha mı çıktı? Muhteşemdi bu. Baxanda konsertə oturdum bax. Özür sən onun şey orta hissəsini götürmüşsən, əla hissəsini. Əvvəli belə yavaş başlayır. Wow, qəşəng. Dəyişik bir konsert. Bakıda vermişdi yoxsa? Bütün ən yaxşı muzikantlar vermişdi yəni. Çox gözəl bir konsert. İnternetdə bax. Baxmağa dəyər. Bayraq gününüzdə böyük. Bayraq gününüz, bayraq gəl. Qoymucu gəl. Qoymucu gəl. Dərviş türbəsi. Qarası qoyalım. Hər kəsə salamlar, efirdə olanlara salamlar, bugünlərə özəl gündür dostlar. Suallarınızı hazırlayın, bizim qonağımıza suallarımızı verəcək. Dünəndən demişdik, bəzi suallar var artıq. Nəsə uzun oldu ha, bu rubrika. Neçə dəqiqədir bu? Saat. Siz playlisti bayrama uyğun edirsiniz, yoxsa dəyişmirsiniz? Bilmiyorum. Sadə playlisti. Hə, sadə playlisti. Zaten yayımda dəyişirlər. Thank you.
Salam əziz dinləyicilər, Texnopolis efirdədir. Programı Barama Media Azərbaycanın ən böyük mobil operatoru Azərsənin dəstəyi ilə diqqətinizə təqdim edir. Aparıcılarınız mən Aynur Kərimova və innovasiyalar üzrə ekspert İmran Bağırov sizi növbəti verişimizdə salamlayırıq və bayramınız mübarək deyirik. Bugün çox gözəl, qutlu bir bayramdır, bayraq bayramı. Bu günləri Milli Bayraq günüdür və hər kəsi təbrik edirik dostlar. Bayrağımız masalarımızdan, günümüzdən, özümüzün, həyatımızın hər yerindən əksik olmasın. Biz o bayraqla qürur duyuruq və bayrağımızı həmişə özümüzlə hər yerdə aparırıq, özümüzü təmsil edirik, ölkəmizi, xalqımızı təmsil edirik dostlar. Və hər həftənin şənbə günü olduğu kimi dostlar, bəli, Texnopolis efirdədir. Saat 10-da hər kəs yatır, Texnopolis oyaqdır və hətta bir dostumuz dedi ki, mən deyir kanalları fırlatdım deyir. Hər yerdə sakitçilik idi. Bir də gördüm ki, sizin səsiniz gəlir. Aha. Və biz başladıq demək. Və əlbəttə ki, başqa radiolarda sakitçilik idi və biz də burada texnologiyadan danışırıq. Xəzər XFM-də biz 103 FM-də fərqlik gətiririk dostlar. Bayram günündə həm enerjilik, həm sizinlə maraqlı xəbərlərlə bölüşməyə hazırıq. Eyni zamanda da dövlət atributu günüdür. Bu gün bizim ən sevimli bayramlarımızdan biridir və bir misranı deməsəm olmaz. Bayraqları bayraq yapan üstündəki qandır. Dövlət əgər uğurda ölən varsa vətəndir. Ah, çox emosional bir gündür əziz dostlar. Biz Texnopolis olaraq da öz missiyamızı bu bayraq naminə aparırıq. Öz missiyamız nədən ibarətdir? Dostlar, Texnopolis olaraq texnologiya xəbərlərini, texnologiya gündəmini, sizi texnologiyadan xəbər edən mövzuları, texnologiyadan sizə dəyər qatan mövzuları sizə gətiririk ki, faydası olsun dostlar. Olsun, çağdaş olmaq istəyirik, yeni olmaq istəyirik, trenddə olmaq istəyirik. Amma bütün bunlardan öncə, mövzumuzu elan etməkdən öncə çox kiçik bir kosmik xəbərimiz var. Ümid edirəm, hazırlamısan. Bəli, əlbəttə ki, mən həmişə hazırlayıram kosmik xəbəri. Bir də kosmik xəbərin kiçiyi olmur. Kosmik xəbər həmişə böyükdür. Yəni biz özümüz oturmuşuq balaca bəşəriyyətin belə uzaq baxanda kiçik bir nöqtəsi olaraq, bəli. Biz bir özümüz planetimizi mavi nöqtə kimi adlandırsaq, başqa bütün kosmik xəbərlər həmişə böyükdür dostlar. Mən bu gün Voyager 1 və Voyager 2 haqqında danışmaq istəyirəm. Bu dönəmin, bu gündən, bu son bir həftənin, 2 həftənin ən çox müzakirə olunan mövzusudur. Deməli, Voyager 1 və Voyager 2 bir neçə ay fərqlə 1970-ci illərdə kosmosa buraxılmış və hədəfi bizim günəş sisteminin kənarına çıxmaq olan bir missiyaydı. Təsəvvür edin, üzərindən 40 il keçib və bu iki kiçik cihaz, yəni bəşəriyyətin böyüklüyünə nəzərə alınan çox kiçik cihaz, axır ki, deməli, birincisi və ikincisi, birincisi 2013-cü illə keçdi kosmik səviyyəni, yəni günəşin o qoruyucu təbəqəsini. Bəli. Amma bir problem var idi Voyager 1-də ki, onun bəzi element sensorları işləmirdi və ölçə bilmirdi, radiasiyanı və s. ölçə bilmirdi. Ona görə alimlər müəyyən qədər çətinlik çəkdilər bunun rəqəmlərini interpretasiya eləməyə. Həm də cihaz çoxdan yaradılıb, yəqin imkanları da daha məhduddur. Bəli, 70-ci ilin cihazıdır. Amma hələ fəaliyyət göstərir. Bəli, amma Voyager 2 təzəlikdə noyabrın 5-də günəşin qoruma qatı olan heliopauza leveluna girdi. Heliopauza nədir? Günəşin artıq protonları gedib ora çıxa bilmir. O deməkdir ki, bizim o Interstellar filminə baxımız, Interstellar-da insan əli ilə hazırlanmış bir cihazımız var artıq. Yəni, artıq günəşin protonlarıdır və bu elə kəskin bir proton radiasiya səviyyəsinin fərqlənməsi ilə müşahidə olundu ki, bu artıq nəyin sübut edilir dostlar? Bu sübut edilir ki, günəş belə bizi interstellardan qoruyur, yəni kənar interstellar. Çünki günəş sistemindən çıxandan sonra bu cihazlar çox böyük radiasiyaya uğrayırlar və bu radiasiyanın, yəni dünyaya gəlməsi nə demək olduğunu mən anlatmaq istəmirəm, çünki çox böyük bir şeydir və hal-hazırda bu iki cihazın da davam edir irəli getməyə. Problem ondan ibarətdir ki, bunlar günəşdən uzaqlaşdığına görə ancaq atom enerjisi ilə, daxildəki atom enerjisi ilə işləyirlər və bir müddətdən sonra bunların enerjisi bitəcək. Çünki bunun içində məhdud yanacağı var və məhdud yanacağın bir müddəti var. Amma hələ informasiya göndərməkdə davam edir hə yerə? Bəli və təsəvvür edin ki, informasiya göndərməndə aylarla zaman keçir ki, o gələr yerə çatsın. Mən müqayisə üçün deyim, nə qədər uzaqdadır bu cihazlar. Yerlə günəş arasındakı məsafənin 119 qatı uzaqdadır. 119 qatı uzaqdadır. Yəni Pluton, Neptunu boş verin. Yəni şura sığmayan bir şey. Yəni artıq günəşin işığı gedib çıxa bilməyəcəyi yerə gəlib çıxıblar bu cihaz. Çox belə fəxr ediləcək bir durumdur. Aha. Ona görə bütün alimlər indi bu məsələni müzakirə edirlər. Aha. Ona görə biz insanoğlu olaraq buna sevinirik. Gerçəkdən fantastik və kosmik xəbəri. Təşəkkürlər İmran. Sorun. Və bu gün biz artıq qayıdırıq öz planetimizə, yerə və səyahətlərə, mavi nöqtəmizə. Mavi nöqtəmizə. Və bugünkü mövzunu elan edirik. Bugün biz startaplardan və səyahətlərdən danışacağıq. Və bizim uyğun olaraq da qonağımız həm səyahətçidir, həm startapçıdır.
Mən çox kısa bir məlumat edim. Adlı studiyamızın adı Baba Ağayev. Xoş gəlmişsiniz baba bizim studiyamıza. Xoş gördük, sabahınız xeyir. Sabahınız xeyir, bayramınız da mübarək. Bayramınız mübarək olsun. Və bizim tamaşaçılara çox kiçik məlumat vermək istəyirəm baba haqqında. İqtisad Universitetinin məzunudur, Maliyyə Fakültəsini bitirib. Ernst Young Bakı ofisində 2011-2013-cü illərdə müəyyən bir periodda çalışmışdı. Daha sonra Birləşmiş Ərəb Əmirliklərində Falcon International şirkətində maliyyə meneceri kimi işə düzəlmiş və hal-hazırda da bu fəaliyyətini davam elətdirir. Paralel olaraq 2015-ci ildə Visam Az startapını yaratmışdı. Paralel olaraq həm də həmin startapın regional versiyası PickVisa.com Dubai şəhərində Birləşmiş Ərəb Əmirlikləri bazarına daxil olmuşdu. Visam Az'la paralel Travel Tech sahəsi üzərində bir neçə ideyalar üzərində işləyir. 2019-cu ildə Silicon Valley-də çox maraqlı bir kiçik proqram keçmişdi. How to build innovation culture in startups. Startuplarda innovasiya mədəniyyətini necə yaratmaqdır. Alpinizmlə məşğul olur, 52 ölkədə səyahətdə olur. Bəh, bəh, bəh. Təsəvvür edirsiniz. Dağlar qoymayıb, dağlar. Və hər qitənin ən hündür zirvə və vulkanlarını birləşdirən Seven Summits və Seven Falcons proqramlarının qardaşı ilə bir gözdə tamamlayaraq çalışmışdır. Xoş gəlmişsiniz wow. Bir daha. Xoş gördük. Yəni, həqiqətən də mən bunları qulaq asıram. Yəni, deyir, hər supermendir, həm ov-ovluyur, həm nə bilim, dağa çıxır. Həm səyahət eləyir, eyni zamanda startapçıdır. Bax, biz sizlə fəxr edirik. Eyni zamanda da yox, yəqin ki, adi azərbaycanlıdır, hər tərəfli, bəli. Gənc və bütün imkanlardan yararlanmağa çalışan, zamanın ona verdiyi imkanlardan yararlanmağa çalışan bir insandır. Xoş gəlmişsiniz bir daha. Xoş gördük. Mən də orta bir Azərbaycanlı, statistik Azərbaycanlı kimi sübut eləməyə çalışıram ki, hər şey mümkündür. İstədiyiniz hər bir şeyi həyatda eyni vaxtda çatdırmaq mümkündür. Deməli belə, mən mövzunu bir daha da elan edeyim. Dostlar, mövzu siz bir mobil cihazınızla, yalnız mobil cihazınızla necə səyahət edə bilərsiniz? Yəni, məsələni bu qədər sadə qoyuram. Heç bir yana getmədən və limitli büdcə ilə nə qədər dünyanı necə gəzə bilərsiniz? Bu, gənclərimizə çox aiddir indi, çünki səyahəti hər kəs çox sevir və bunu necə effektiv etmələr? Bir bu, bir də bu səyahətləri necə zəngin etmək olar? Çünki hər səyahətin özünün belə diqqət yetirəcək məqamları var. Onu səyahətçilərdən başqa heç kimsə bilmir dostlar. Bunları danışacağıq. Bizi eyni zamanda suallar verə bilərsiniz. Suallarınızı vermək üçün Facebook-da bizə daxil ola bilərsiniz bizim səhifəmizə. Technopolis.az yazırsınız axtarış yerində. Technopolis.az. Yaxud internetdən Star televiziyasından bizi izləyə bilərsiniz canlı yayımdayıq. Bəli. Və orada canlı yayımda bizi görəcəksiniz. Efirdə canlı yayımımızı görəcəksiniz və suallarınızı canlı bir şəkildə bizə verə biləcəksiniz. Hı-hı. Və burada artıq mən çoxluca like-ları görürəm. Like-lar tökülüşürlər, uçurlar. Ürəklər gəlirlər. Bu deməkdir ki, babanın artıq böyük qismində pərəstəşkarları artıq onlayndır. Hər kəsi salamlayırıq. Və nə üçün biz səyahət mövzusuna fokuslandıq? Çünki adətən azərbaycanlılar çox mobil xalq deyillər. Düzdür, biz hər nə isə planlayanda çox uzun müddət planlayırıq və harasa gedəndə, səyahət etməyə gedəndə bu bizə müəyyən çətinliklər yaradır və sizin ağlınıza necə gəldi ki, birdən-birə belə bir sayt yaradasınız, belə bir startap yaradasınız? Əslində, ən yaxşı ideyalar şəxsi problemlərin üzərinə qurulmuş ideyalar olur. Və məndə də 2014-cü ildə Cənubi Afrika Respublikasında bir sosial layihə var idi. Həmin layihəyə getməli idim və Azərbaycandan 2 nəfər gedəcəkdi. Qalanlar Avropadan və Amerikadan gələcəkdilər. Digərlərinə təbii ki, viza lazım deyil idi, amma bizə viza lazım idi. Və biz araşdırdıq ki, Azərbaycanda ümumiyyətlə Cənubi Afrika Respublikasının səfirliyi yoxdur. Və mən özüm maraqlı idi ki, mən bunu Ankara'dan müraciət eləməliyəm, Moskvadan müraciət eləməliyəm və ya hər hansı bir digər bir yerə getməliyəm, sənədlərimi təqdim eləməliyəm və s. Və bütün prosesi araşdırdıqda başa düşdüm ki, elə bir baza yoxdur ki, məhz Azərbaycan vətəndaşları üçün ki, orada sadəcə mən girim daxil olum, ölkəni seçim, səyahət məqsədimi seçim, səyahət müddətimi seçim və o göstərsin ki, mənə müraciət hardan olmalıdır, hansı sənədlər verməliyəm, nə qədər xərci var, nə qədər müddət çəkəcək, mənim özüm iştirak eləməliyəm, yoxsa iştirak etməməliyəmmi, sənədləri göndərə bilərəm, yoxsa yox. Yəni, bu suallar əmin idim ki, təkcə məndə olmur. Yəni, bu təkcə Cənubi Afrika Respublikası ilə bağlı deyil. Azərbaycan. Belə ekzotik ölkələrlə, yəqin ki, çox az informasiya. Yox, çoxdur. Məsələ təkcə turistik məqsədlə gəlməkdə deyil, təhsil vizası ilə bağlı da əksər vizalar Azərbaycandan kənarda reallaşdırılır. Yəni, tək-tək ölkələr var ki, Azərbaycanda təhsil vizasını almaq olur. Qalanların hamısı ya Türkiyədə, ya Moskvada və s. digər ölkələrdən alınır. Hətta Avropa ölkələri üçün mən sizə deyim ki. Və bu, bütün bu, belə deyək, çətinlik deməyək, bariyerləri görüb, bu bariyerlərin qarşısını almaq üçün bu startapı yaratmaq fikrinə düşdük. Və daha sonra da başladım araşdırmağa ki, bu təkcə Cənubi Afrika Respublikası ilə bağlı deyil. Digər viza növləri də var, digər ölkələrdə də bu cür çətinliklər var. Və ona görə də bütün bu informasiya bazasını, bu datanı bir yeri toplamağa çalışdıq komanda olaraq
Datanı topladıqdan sonra isə bu toplanmış data əsasında veb sayt formalaşdırdıq. Və hal-hazırda da inanırsınız, yəni 5 il keçib hələ də həmin o data dayanmadan dəyişir, dayanmadan böyüyür. Çünki ilk öncə bu Azərbaycandan başlamışdı. Daha sonra PicVisa-ya keçdikdən sonra artıq dünyanın istənilən ölkəsində yaşayan müxtəlif xalqlar üçün olan bütün datanı bir yerə toplamağa çalışırıq. Yəni böyük bir platforma yaranır hal-hazırda. Dünənləri İmran bəy, siz soruşdunuz ki, İmran bəydən bu webdir yoxsa softdur? O sualınız yadımdadır. Bəli, əvvəldə bunu web kimi başlamışdıq. Artıq datanın böyüklüyü və bizim işə yanaşmamız bunu artıq getdikcə softa çevirir və 2020-ci ildə biz planlaşdırırıq ki, artıq bunu oturuşmuş bir soft versiyada formalaşdıraq. Məni gəl, hə, o istiqamətdə hökmən inkişaf eləməlisiniz. Sizin datanız neçə ölkə daxildir? Hal-hazırda biz işləyirik, Azərbaycan vətəndaşları üçün olan informasiyanı tamamlamışıq, yəni istənilən ölkənin informasiyası var bazamızda. Ondan əlavə hal-hazırda 18 xalqın informasiyası var. Çünki viza necə işləyir? Harada yaşamağınızın fərqi yoxdur, hansı pasport daşımağınızın fərqi var. Yəni rezidentlikdən daha çox vətəndaşlıq rol oynayır. Ona görə də dünyanın harasında yaşamağından asılı olmayaraq 18 xalqın informasiyası hal-hazırda bizdə var və bu dayanmadan inkişaf eləyir və daha sürətlə informasiyaları əlavə eləməyə başlamışıq. Mən ona sual verim. Bəs Azərbaycan vətəndaşı Antarktidaya getmək istəsə, ora viza lazımdır ya yox? Məncə yox. Bu informasiya necədir? Baxır, siz Antarktidaya haradan gedəcəksiniz? Antarktidaya 3 yerdən getmək mümkündür. Aha. Ya siz Argentina və ya Çilidən getməlisiniz, yəni Cənubi Amerikadan getməlisiniz, hansı ki ən çox istifadə olunan yoldur, çünki ən yaxın yoldur. Bəli. İkinci yol Cənubi Afrika Respublikasından gedirlər və üçüncü yol Yeni Zelandiyadan gedirlər. Hər üçü ən yaxın olan ümid ölkələrdir ki. Ümid burnu daha çox Çili və Argentinaya. Bunlardan asılı olaraq Antarktidanın öz vizası yoxdur. Sadəcə müəyyən bir icazı kağızı var. Həmin icazı kağızı alınır və bir də həmin o ölkələr saydığımız bu ölkələr hansılar ki, Çili, Argentina, Cənubi Afrika Respublikası və Yeni Zelandiya, bunların özlərinin vizası var. Yəni həmin vizanın özünü almalısınız. Getməlisiniz həmin ölkəyə. Həmin ölkədə yaxın məntəqələr var ki, Antarktidaya yaxın məntəqələr ki, hansılar ki, oradan həm uçuşlar reallaşdırılır, həm gəmilər çıxır. Bərələr çıxır. Yəni onlardan isə kiçik bir çox rahat bir şəkildə bir icazə kağızı var, o kağızı almaq lazımdır. Baba belə mövzuya hakimsiz. Demək sizə kimsə müraciət eləyib Antarktidaya getmək üçün? Antarktida ilə bağlı müraciətimiz olmayıb. Manyakı görmək istəyərdim. Azərbaycandan olanlar olub, yəni minimum mən 2 şəxs tanıyıram ki, Azərbaycandan Antarktida 3 şəxs qaçanlar olub orada, marafona qaçanlar olub orada. Bəli, bəli, zirvəyə çıxanlar olub orada. Yəni Antarktidanın ən hündür zirvəsi olan Vinson zirvəsi var. İsrafil Aşurlu var, Azərbaycanın məşhur alpinisti, onun zirvəsində olub hətta. Bu yaxınlarda Fərid Novruzu bəy var. Yəni həmin bəy bu yaxınlarda getmişdi Antarktidanı gəzməyə. Yəni gedənlər var, maraq da kifayət qədər yüksəkdir. Gəlmişkən dəvət eləməyi planlaşdırmışam, amma burada deyildi sadəcə olaraq, onu da gələcək yəqin. Mütləq, mütləq çox maraqlı insandır. Yəni mən nəyə görə Antarktidadan soruşdum baba bəydən. Yəni əgər baba bu Antarktida məsələsini həll eləyibsə, demək ki, başqa ölkələrə hay-hay həll eləyib. Ona görə ən çətin sualdan başladım. Yəni bəlli ki, dünyanın bu mavi nöqtənin hər bir yerinə getmək mümkündür və hər bir yol yerində problemlər, əlbəttə ki, çətinliklər var, amma o çətinliklərin qabağını almaq getmək olar. Hətta bəzi kritik konflikt zonaları var, nəmi çətin zonaları var, hətta bəzən Azərbaycan vətəndaşları orada belə getməli olur və bunların belə öz prosedurları var ki, hansı ki, necə doldurmaq lazımdır və eyni zamanda mənə bir məsələ ağlıma gəldi. Bəzən insanlar adi bu formalar ki var, müraciət formalarına doldurulmaqda çətinlik çəkirlər və məncə də haqlıdırlar. Məncə bu haqda bir sizin fikriniz var. Tamamilə doğrudur. Ümumiyyətlə bu startapın yaradılışında hədəf kütləsi bir neçə idi. Yəni bunlardan biri İngilis dilini bilməyən bir kütlə var ki, Azərbaycanda. Bu normaldır. Yəni daha çox yaşlı kütlə var ki, onlar rus dilli kütlələr və ingilis dili yeni dövrün tələbidir. Onların işlərinə və s. lazım deyil, amma onlar da səyahət etmək istəyirlər. Amma bu formalar ingilis dilində. Bəli, formalar ingilis dilində doldurulmalı mütləq şəkildə. Buna görə onlar bizə yaxınlaşdılar, müraciət edirlər və onların bütün bu ərizə formalarının hazırlanması, bütün tam bu viza paketinin hazırlanmasında biz dəstək oluruq onlara. İkinci bir kütlə var ki, çox məşğul kütlədirlər. Yəni onların belə deyək, bizə rüsum kimi verəcəkləri məbləğ onların bu işə sərf elədiyi dəyərdən daha ucuzdur. Yəni onlar bunu analiz edirlər, deyirlər ki, okey, mən buna bir günümü sərf eləyəcəm. Bu insanlar 2 saatı bu işə həll eləyəcəklər. Okey, mən özümün bir günümü dəyərim, yəni buna sərf eləsəm baxdım, mənim bu qədər opportunity cost deyilən bir anlayış var ingilisində. Bu qədər itirəcəm, bu qədər vaxt itirəcəm. Amma bu insanlar bunu kifayət qədər professional şəkildə həll eləyəcəklər və müraciəti hazırlayacaqlar, səfirlikdə yeri götürəcəklər, bütün sənədlərimi yoxlayacaqlar və mənə əmin eləyəcəklər ki, hər şey qaydasındadır. İkinci bir kütlə də budur. Üçüncü bir kütlə isə sırf dediyim kimi ki, bundan əvvəlki mövzuda ki, yəni Azərbaycanda olmayan səfirliklər, həm təhsil vizası, həm
Bəzən iş vizası olur ki, kimsə xaricə işləməyə getməlidir, onun prosesingləri və yenə də səyahət vizası ki, hansının ki, səfirlikləri və ya konsulluqları Azərbaycanda yerləşmir. Onların prosedurlarını aparmaq üçün yenə də vizamız var. Demək, siz 5 il yarandınız və ən çox rastlaşdığınız problemlər nə oldu daha çox? Nə ilə üzləşdiniz? Problemlər daha çox məlumatsızlıqdan irəli gəlir. İnsanlar bəzən çox qeyri-ciddi yanaşırlar bu prosesə. Fikirləşirlər ki, vizada da, məsəl üçün, təhsil vizalarında xüsusən bu halı görmüşəm ki, insanlar fikirləşin ki, IELTS və ya TOEFL almaq üçün uzun bir müddət hazırlaşırlar. Universitetdə əlaçı oxuyurlar ki, hər şey average grade-ləri yuxarı olsun, ortalama balları yuxarı olsun. Ondan əlavə bütün sənədlərini hazırlayırlar, universitetdən dəvət məktubunu alırlar, deyirlər ki, mən artıq gedirəm, tam zamanıdır. Amma vizaları yoxdur. Amma vizaları yoxdur və vizaya çox gec müraciət edirlər bəzən və ya sənədləri biraz belə ciddi yanaşmadan doldururlar və s. Və bunlara görə müəyyən problemlər olur. Eyni şəkildə də səyahət vizası ilə bağlı olur. Məncə bu nöqtədə biraz saxlayıq, çünki bizim həm qısa fasiləmiz var, həm də ki, dinləyicilərimizi biraz intizarda saxlayıq ki, bu mövzunu davam etdirək. Dostlar, bizimlə olan Texnopolis efirdədir. Burada dostlar, burada ürək uçur göyə, nə bilim, burada like-lar gəlir, burada nə bilim, tərəfdaşlar, Facebook kanalını tərəliyirlər artıq. Bizimlə olun. Siz niyə Antarktidadan girdiniz mövzuya, olmaya maraqlı. Yəni, mənim üçün ən ekstremal yer oradır. Bu saat birinci Antarktida. Şimali Koreyanı da soruşacağım, yəni Şimali Koreyaya getmək olurmu? Var, var, Şimali Koreya imkanı var, məncə getməyə var. Gedən olur ki? Var, var, var. Gedən var. Orada da marafon qaçan adam var. Hə, orada çox Şimali Koreya normal, həm də belə maraq da olur. Bəli, bəli. Ölkə, rejim özü maraq da olur. Bəli, bəli, bəli. Başqa hansı ölkədə ola bilər onlar? Ən maralı ölkədə. Çox sağ ol, ürək. Doğrudan ürək fanı. Təbrik edirik bayram. Kimsə burada ürək fantanı düzəldi. Təşəkkür edirik. Xəzərxit əfəm, Xəzərxit əfəm. Bir sarı kökdən müxtəlif xəstəliklərin qarşısına almaq üçün. Bir götürün sarı kökü, sürtün üzüzə. Yaxşı olacaq. Texnopolis davam edir, əziz dinləyicilər. Bizim qonağımız səyahətçi, startapçı Baba Ağayevdir. O artıq 52 ölkədən çox yerlərə səyahət edib və burada problemlərlə rastlaşdığı düşünüb ki, əgər bu problemləri mən rastlaşıramsa, cavan insan, yəqin bütün əhali buna rastlaşır və qərarı alıb ki, belə bir startap yarasın. 5 il öncə çox maraqlı bir Visum Az startapını yaradıb və bundan öncəki blokda biz dedik ki, kifayət qədər böyük data toplanılıb. Bu datada əsas problemləri biz nəzərə aldıq. Dedik ki, müəyyən ekzotik ölkələr ola bilsin ki, çox işlənməmiş xətlərdir. Daha sonra hansı problemlər var idi? Sonra profilin analizi var. Yəni, bir çox insanlar, məsəl üçün, müraciətçilər olur ki, yaxınlaşırlar bizim ofisə ki, mən Kanadaya getmək istəyirəm. Yəni, istərsəməz, əgər o insanın profili yoxdursa, yəni səyahət profilindən söhbət gedir ki, bundan əvvəl bir neçə Avropa ölkəsi olsun və yaxın ölkələrə səyahət etməyibsə və bildirirsə ki, biz Kanadaya getmək istəyirik və ya Amerikaya getmək istəyirik. Bəli, istər-istəməz mən özüm bu işdə 4 il yarımamsa, mənə şübhəli səslənirsə, bu mütləq konsulada, yəni konsullar 20 il, 30 il təcrübəsi olan insanlar olur və çox güclü psixoloqlar olurlar onlar. Bəli. Yəni onlar cümlənin quruluşundan başa düşürlər ki, bu insanın səyahət məqsədi nə ola bilər? Bəli. Bəli. Biz bu insanlara həmişə məsləhət görürük ki, yəni, məqsədiniz, bu məqsədi gizlətmək mümkün deyil. Yəni, bu insanlar başa düşəcəklər onu. Ona görə də yalan danışmağı ümumiyyətlə heç kimə tövsiyə eləmirik, heç bir səfirlə, konsulla görüşdə bu yalan danışmaq məsləhət deyil. Ona görə də reallıq nədirsə onu bildirmək lazımdır. Yəni, bu söhbət baş verir müsahibə etapında yəqin ki, hə? Bəli, bəli, tamamilə doğru. Müəyyən suallar verilir və sən ona kifayət qədər
dəqiq və vicdanlı cavab verməlisən. Bəli, bəli. Aha. Yəni bəzi ölkələr var ki, sənədlər sadəcə göndərilir və sənədlərdə izahat məktubu yazılmalıdır. İzahat məktubunda məsələn göstərir ki, bu insanın getmək məqsədi və s. nədir. Ondan əlavə də olur ki, yenə də sənədlərin hazırlanmasında başqa səhvlər olur ki, bəzi insanlar viza almadan uçuş biletini və otel bronunu eləyirlər və ödəniş edirlər buna ən görə. Ən stresli, ən qorxulu bir şeydir. Bəli, bəli. Yəni stresi artırırlar. Yəni viza almadan mən heç kimə bunu məsləhət görmürəm. Xüsusən də Avropa ölkələrində, Amerikaya, Kanadaya. Yəni bu riskli bir addımdır. Səfirliklərin o ölkələrdə, məsələn ki, Amerika, Kanada kimi ölkələrdə onların özləri də bunu tələb eləmirlər. Onlar da bilirlər ki, vizadan kəsilmə imkanı var, ehtimalı var. Ona görə də sadəcə bronlar oluna bilər, rezervlər oluna bilər ki, mən bu uçuşuna gedəcəm, bu oteldə qalacam. Bunlar izah oluna bilər və bunlar qoya bilərsən sənədlərinizin arasına. Yəni mən bunu düşündüksə bu viza prosesində çoxlu kiçik məqamları var, amma onlara daha detallı girmədən öncə mən bir dəfə xatırlatmaq istəyirəm ki, dostlar, Texnopolis olaraq bizi canlı yayımda da görə bilərsiniz. Facebook-a daxil olursunuz, texnopolis.az-a yazırsınız axtarış yerində və bizə canlı yayımda suallarınızı verə bilərsiniz. Və artıq suallarımız var. Çinarə xanım Yaponiyadan bizə öz sualını göndərib. Çinarə xanımı salamlayırıq. Səhifəyə yaza bilmirəm niyəsə. Məni maraqlandıran sual var. Rəfiqəm Tayvan vətəndaşıdır və yayda Azərbaycana qonaq gəlmək istəyir. Lakin Azərbaycan Tayvanı müstəqil dövlət kimi tanımadığı üçün viza ala bilməyəcəyini deyir. Hətta ona Ermənistan və ya Gürcüstana getməyə məsləhət görürlər viza prosedurunu həyata keçirmək üçün. Bu məsələyə münasibətinizi bildirsəydiniz sevinərdim və ümumiyyətlə, əgər bir dövlət digərini tanımırsa, bununla bağlı nə edilir? Təşəkkür edirəm. Maraqlı sualdır, amma təəssüf ki, mənim özümün ixtisaslaşma sahəmdə deyil, çünki Azərbaycana gəlmə vizadır bu, yəni bizdə daha çox getmə vizayla məşğuldur, vizası. Amma nə məsləhət görə bilərəm, asan vizanın özünün Facebook səhifəsi var və ya əlaqə nömrələri var onların, onlarla əlaqə saxlasanız mütləq şəkildə onlar tam dəstək göstərəcəklər ki, yəni nə etmək olar, necə etmək olar, mənim özüm üçün də açığı çox maraqlı bir sualdır. Yəni bu xidmət yalnız Azərbaycan vətəndaşları üçündür, doğrumu, ya xarici vətəndaşlar? Azərbaycan vətəndaşları. Vizamaz, bəli, Azərbaycan vətəndaşları, Azərbaycanda yaşayan şəxslər üçün, rezidentlər də var ki, məsəl üçün Azərbaycanda olmaları şərtdir. Ya hətta problemlərdən danışdım, mən başqa bir problemi yadıma saldım, bir neçə il əvvəl idi, yalnız asan vizanın ortaya çıxdığı dövr idi. Bəli. Bir kiçik belə xaos yaranmışdı, belə konflikt situasiyası yaranmışdı ki, hansı ki sizin domeninizə əl qoymaya çalışılmışdı o mövzuda. Və inanın ki, bir vizamazın nə qədər dəstəkçisi var idisə, hər kəs ayağa qalxdı, dedi ki, bunu edə bilməzsiniz. Və qarşı tərəfdəki publik şəxs idi. Onlar dedilər ki, tamam, bu qayda həll olundu və artıq yenə də vizamaz öz həyatına davam elədi. O dövrü xatırlayırsınız? Bəli, bəli. Bəli, necə həll elədiniz bu məsələni? Çox maraqlı idi ki, həmin dövrdə mən Çində idim və Facebooka girə bilmirdim və fikirləşin ki, hamı mənə yazır ki, Facebook oxumsan və mən Facebooka girə bilmirdim. Və fikirləşin ki, deyirlər ki, vizamazı bağlayırlar və s. və heç bir reaksiya verə bilmirəm. Həmin dövrdə bir balaca anlaşılmazlıq olmuşdu. Yəni asan vizanın hazırdakı həmin məhsulu, yəni Azərbaycana gəlmə vizası ilə bağlı olan bir məhsuldur. Vizamaz isə gedmə vizası ilə bağlı olan bir məhsuldur. Və bununla bağlı anlaşılmazlıq olmuşdu ki, yəni Azərbaycana gəlmə vizasını verən şirkətlərin adının tərkibində viza sözü olmaz. Belə bir anlaşılmazlıq olmuşdu. Və daha sonra bizim özümüzün əməliyyatlar üzrə menecerimiz Gülər xanım getdi, görüşdü asan viza əməkdaşları ilə və anlaşdılar və başa hər şey qaydasında və sayt açıldı. Aha, baba, Çinarə xanım sualı deyir, tərsinə çevirək onda. Mən Tayvana gedə bilərəm mi, Azərbaycan vətəndaşı? Bu çox gözəl sualdır. Mən sizə bir 5 dəqiqə ərzində məsələ cavablandıracağım. Mən özüm viza mütəxəssisi deyiləm, belə bildirim. Yəni şirkətin idarəçisiyəm və öz viza mütəxəssislərim məndən qat-qat yaxşı bilirlər. Mən efir ərzində mən öz əməkdaşlarımdan bu sualın cavabını alıb, mən sizə efirin sonuna kimi mən sizə bildirəcəm. Lütfən vizam az saytının əməkdaşları. Məncə əməkdaşlar artıq dinləyin. Artıq baxırlar və Tayvanla bağlı bizim bir kiçik problemimiz yaranıb, zəhmət olmasa sualı cavablandırsaz, biz sevinərdik. Əslində bir proqram ərzində dünyanın bütün ölkələrindən bir-bir biz yol ayıracaq, onlar haqqında danışacaq. Deməli biz dedik ki, müxtəlif kütlələr və müxtəlif məqsədlər var. Bu məqsədləri gəlin bir sıraya düzək. Ən çox geniş yayılmış turistik məqsəddir. Qısa müddətli turistik məqsəd. Nə getmək. Yəni bu belə ilk baxışda belə günahsız gedib başqa ölkələrə görmək kimi görünür. Burada yarana bilir. Yəni, heç kimsə də burada vizada problem olacağını o qədər da gözləmirdir ki, gedirəm gəzməyə ailəmlə, özüm tək. Burada ən kritik nöqtələr nədir? Ən çox problem olacaq nöqtələr nədir?
Ümumiyyətlə, məqsədlərin arasında bir də onu çeşidləsək. Turistik məqsədlərdir, tədrislə bağlı məqsədlərdir, sağlamlıqla bağlıdır. Çox da əslində, işlə bağlı. Bu diferensiasiya olunur. Bəli. Müxtəlif ölkələrin müxtəlif növ viza növləri var. Məsəl üçün, ABŞ-da bu daha çoxdur. Investor vizası var hətta orada. Sahibkarlıq vizası var ayrıca. Dövlət xadimi bəli, investor vizası var ayrıca. Bəli, yəni növlər bir balaca genişdir. Sualı mən belə başa düşdüm ki, yəni səyahət zamanı, səyahətin planlaşdırılması zamanı insanlarda nə problemlər yaşana bilər? Çünki ilk görünüşdə görünməyən problemlər var orada. Mən onlara vurğulamaq istəyirəm. Çünki bütün insanlara çox sadə bir viza kimi, yəni sadə verir, amma sadəsində belə ciddi çətinliklər ola bilər. İlkin vizadır, bəli, turistik viza. Turistik vizanın ən belə kiçik nöqtələri hansılardır, hansıları daha çox diqqət eləməyin lazımdır? Başa düşdüm mən sizə. Ümumiyyətlə, sənəd siyahısı çox önəmlidir. Birinci növbədə ondan başlayaq ki, bir çox insanlar hətta bəzi viza növlərində sığortanın lazım olduğunu belə bilmirlər. Sığortanı eləyirlər, vizanı alan kimi onu ləğv eləyirlər. Bəzən belə hallar görmüşük ki, ləğv eləyirlər. Amma sığorta şirkətlərinin hətta bəzilərinin bazasına səfirlik və konsulluqların çıxışları var. Yəni, onu ləğv olunan kimi bu Şengen vizasının tələbidir. Yəni ki, siz bu səyahətiniz ərzində mütləq sığortalı olmalısınız. Yəni, bunu alıb elə hallar görmüşük ki, biz insan gedib elə bir ki, saving eləmək məqsədi ilə sonradan bunu ləğv eləsin. Yəni, daha çox, daha az xərcləmək məqsədindən bunu ləğv eləsin. Bunlar yaxşı hallar deyil. Sığortanın özünün də çox yaxşı tərəfləri vardır ki, yəni bir şirkət var ki, məsəl üçün, onun reklamı həmişə yadıma düşür, adını çəkməyəcəm. Onlar da məsəl üçün bildirirlər ki, Norveçdə sürüşən zaman, yəni xizək sürüşməsi zamanı ayağınızı qırsanız, məsəl üçün, onun xərci 5000 avrodur. Amma sığortanın dəyəri 15 dollardır. 15 avrodur. Dostlar, bu nöqtədə biz qısa fasiləyə çıxaq. Çox maraqlı mövzumuz davam edəcək. Qısa fasiləyə çıxırıq, Texnopolis efirdədir, dostlar. Yəni 5000-ə xərci düşməmək üçün ən azı 15 avro sığorta ilə. Bəli. Sağlamlıqla bağlı, yəni demək olar ki, hamısında olur da vizaların. Bəli. Mən də istifadə eləmişəm səyahət zamanı, səyahət vizasını, şey sığortasını. Mən çox maraqlı bir təcrübəm olmuşdu. Harda, hansı ölkədə? İsveçrədə idi. Dedilər, bura göndərdilər mən bir yerə. Gəldim, belə girdim, bala köhnə, nə bilim, 1800-cü ilin binasıdır, nə hospital və s. Girirəm, həkim və s. Deyir, ancaq emergency-ə gedə bilərsən də. Getmişəm emergency-ə, mən də burada nəsə çox dişim ağrırdı və s. ağrırdı. Gəldim, gördüm, birinin qolu qırılıb, birinin ayağı qırılıb, birinin onun sırada dayanıb beləsindən. Bir sıraya baxdım, birinin başı sınıb, nə pis bir, nə cəmat sırayı. Onları gördüyün sonra utandım da mən bu. Çıxdım, qayıtdım ki, dözərəm. Siz bunları müalicə edin. Orada həkim çatışmamazlığı. Orada sürüşür axı çoxu həm də. Həkim çatışmamazlığı var, o ciddi bir şey yaranır. Elədir. İndi daha rahatdır. İndi bir çox sığorta şirkətləri çalışırlar ki, istənilən poliklinikada bunu həll edə bilsinlər. Rahat şəkildə həll edə bilsinlər. İstifadə edirlər ondan. Olur, tək-tək müştərilər olur ki, istifadə edirlər, bəli. Bir də sığorta, təkcə şey sığortası deyil, tibbi sığorta deyil. Təyyarənin gecikməsi məsələsi var. Bəli, bagajın itməsi məsələsi var. Onu aeroportlar özləri kompensasiya edir də, yox? Sığorta, aeroport da oradan da ala bilərsiniz. Aeroportun özündə də şikayət yazıb, onlardan da kompensasiya ala bilərsiniz. Sığorta şirkətindən də ala bilərsiniz. Yəni də polisini oxumaq lazımdır. İnformasiyanı siz şeyə çevirirsiniz, monetizasiya edirsiniz. Çox super bir şeydir. Çox gəliz prosesdir. Əslində, o qədər kağızlar da nə gəldi imzalıysan ki, eləyəndə avtomatikləşdir. Bir necə də gedəndə və sadə olur adam. Bilirsən ki, hansı momentlərdə nə problem çıxa bilər. Əsas bizdə Fransa səfirliyidir. Çox çətin idi həmişə. Mən sizə deyim ki, bizim üçün bəlkə elə ən rahat Fransa səfirliyidir. Düşünürsünüz. Aha. Yəni digər səfirliklərlə müqayisədə. Yəni, bu çətinlik bir balaca nisbi anlayışdır. Yəni, kim hara müraciət edirsə, oradan vizanı almağı daha məntiqlidir və daha düzgündür. Elə də olmalıdır. Tayvanı eşitdilər sizin əməkdaşlarınız? Hə, uca yazacaqlar cavabını. Əla, super. Proma canlı yayımda yazacaqlar. Mən özüm də cavabı bildirəm, amma əmin olmaq istəyirəm ki, baş viza mütəxəssisimiz cavablandırsın. Məsələn, Dalai Lama'nın yanına getmək üçün nə etmək lazımdır? Onu cavablandıra bilərəm. Bilirsiniz, gedən olub deməkdən. Yox, mən gedməmişəm, amma planlaşdırıram. Gəlir, otursan Dalai Lama'nın yanına, ki, nətər eləyək. Sal verirsən ki, nətər eləyək. Ay Allah, niyə axı? Dalai Lama hamısını cavablandırır. Əziz dinləyicilər, Dalai Lama'nın yanına getmək istəyən olardı. Yazın, nə üçün getmək istəyərdiniz? Şəhərdə, o elçilik
gedəndə, qonaq gələndə, acayip cürhacırında isti çay içirir. Düz cürbə. İkincisi, cana faydadır. Üçün nəsli, dördüyü bəsli. Çatdım beşə, vuram beşə. Nə reklam edilə çayı? Çayın. Əkbər çay. Əkbər çay, ondan içməmək nədir? Ondan sərdilədiyin əkbər çayı var. Siz gəlsin. Bizdə kommentlərdə problem var, burada yaranmır. Maraqlı olun. Davam edirik, əziz dinləyicilər. Baba Ağayev, bizim studiyada biz səyahətlərdən danışırıq. Yəqin ki, həyatda olan ən xoş qayğılardan danışırıq. Bəli, bəli, bəli. Və bu səyahətləri necə hüquqi baxımdan tərtib etmək, viza almaq, bu vizada hansı problemlər önə çıxar və bundan öncə biz nədən danışırdıq? Deməli, biz nədən danışdıq, dostlar? Ən sakit, ən beləsinə günahsız, ən beləsinə belə üzü gülər bir səyahət növü var ki, deməli, adi turistik səyahət. Onda belə hansı tip səyahətlə problemlər çıxa bilər, biz onlardan danışdıq və aydın oldu ki, bizim bəzi sevimli vətəndaşlarımız səyahət sığortasını belə daha sonra ləğv edə bilirlər ki, daha çox qənaət edirlər. Halbuki onların o dövrdəki baş verə biləcək hadisələrdən qorunmasıdır. Bu, həm sağlamlığınızı, həm sizin təhlükəsizliyinizi qarantiya alan bir şeydir. Ona görə yəqin ki, buna barmaq arası baxmaq olmaz. Sadəcə çox kiçik bir məbləğ ödənilir, amma siz müəyyən qarantiyalarla təmin olunmuş olursunuz. Başqa nələr baş verir buna? Başqa nələr? Ümumiyyətlə, sənəd siyahısı vizamazdan kənar bu səfirliklərin, konsulluqların özlərinin saytında dəqiq bir şəkildə yazılır ki, hansı formada təqdim olunmalıdır. Bəzi sənədlər var ki, bildirilir ki, bu tərcümə olunmalıdır. Yalnızca tərcüməsi kifayətdir. Yəni, bəzi sənədlər var ki, Azərbaycan dilində verilir təbii ki. Və bəzi konsulluqlar bildirir ki, bunu tərcümə kimi verə bilərsiniz. Bəzilər deyir, yox, tərcümə və notarial qaydada təsdiqlə verməlisiniz. Bəzilər deyir ki, tərcümə və notarial və legalizə olunub verilməlidir. Hı-hı. Yəni, bu fərqli-fərqli etaplarda legalizə daha çox bu təhsil vizalarında Hı-hı. olur. Bəzilər orijinal sənədlər istəyirlər, səhv eləmirəm. Bəli, bəziləri bildirir ki, skan olar, bəziləri bildirir ki, yox, orijinalın mütləq Hı-hı. özü olmalıdır. Yəni, bu xırda nüanslar kimi görsənə bilər, amma imtina səbəbləri kimi ciddi problemləri gətirib çıxara bilər. Ona görə də siyahını dəqiq bilmək lazımdır, əvvəlcədən dəqiqləşdirmək lazımdır ki, hansı sənəd hansı formada tələb olunur Hı-hı. və həmin formada təqdim eləmək lazımdır. Hı-hı. Və səyahət tarixləri, adicə olunan səhvlərdən biri də otel bronunun tarixləri ilə uçuş tarixlərinin üst-üstə düşməməsi. Hı-hı. Yəni, bəzən olur ki, xırda bir iki gün o tərəf bu tərəf olur, olur ki, müraciətçi deyir ki, mən bir gün başqa yerdə qalacağam. Yəni, belə bir şey düzgün deyil. Yəni, başqa hər yerdə harada qalacaq? Başqa yerdə harada dostumgildə qalacağam. Aha. Yəni, bu məntiqli deyil. Yəni, siz noyabr ayında viza üçün müraciət edirsinizsə və sizin biletləriniz dekabr ayıdırsa, demək, burada bir məntiqsizliyi var. Bəli, bəli, çox adi bir yəni, riyaziyyatdır. Yəni, olur adətən ay fərqi olmur, adətən gün fərqi olur gün ki, fərqi. Diqqət etmirlər. Aha. Bir gün o tərəf bu tərəfə sürüşməklə vizada sabah problem olur. Viza bildirir ki, məsəl üçün, ayın 7-sinə kimi ölkədən çıxmaq lazımdır. Sizin geri dönüş biletiniz ayın 8-nədir. Yəni, bu artıq, bəli, o hətta ölkəyə girişdə sizi gömrük əməkdaşı saxlaya bilər, bildirə bilər ki, geri dönüş biletini Hı-hı. mütləq göstərin Hı-hı. və baxdıqda deyə bilər ki, okey, sizin geri dönüş tarixiniz tarixdən, yəni viza tarixindən sonradır, vizanın bitmə tarixindən sonradır. Bu nöqtədə bir lətifə yadıma düşdü. Deməli, bütün şəkillərə buradan salam deyirəm. Deməli, şəkil bir nəfər avtomobili sürür düz yolla. Bir dəfə də heç bir dönmə işığı yandırmadan sola doğru dönür, yan yola keçir. Arxası da polis gəlir, soruşur ki, sən neynədin, dönmə işığı yandırmadın. O dönür ki, hayında hər kəs bilməlidir mi, hara gedirəm. İndi burada da bu adam vizanı alır, yəni anlatır, hara gedirəm, harada qalacağım. Yəni, bəlkə də bu anlatmaq istəmir, bunun privat həyatıdır da. Nə qədər bu konfidensiallıq məsələsi o tərəfdə qorunur? Bu məlumatların konfidensiallığı nə qədər müdafiə altındadır? Mən əminəm ki, bu konsulluqlar tərəfdən kifayət qədər konfidensial informasiyalardır. Yəni, yalnız bu insanlar bu informasiyanı görürlər, amma konsuldan nə isə gizlətmək gözəlməz sual idi İmran, doğrudan. Bəli. Yəni qorxmasınlardan. Konsuldan necə gizlədə bilər? Yəni, bu mümkün deyil, bəli. Biz əgər o insanların ölkələrinə gediriksə, o ölkələrin qanunlarına tabe olmalıyıq. Bəli. Onlar nə tələb eləyirlərsə onları verməliyik və onlar istəyən formada verməliyik. Bəli. Və bütün viza tələblərində birinci qayda odur ki, bizi aldatmayın. Hı-hı. Yəni, siz informasiya nədirsə onu bildirin. Dostunuz girdə qalacaqsınız, problem yoxdur. Adresini dostunuz yazın. Adresini yazın, həmin insan harada oxuyur, harada Hı-hı. işləyir, onları Hı-hı. bildirin, onun bəzən iş yerindən arayışı olur. Hı-hı. Kim xərcləri qarşılayacaq, siz qarşılayacaqsınız, problem yoxdur. Bank hesabınızı qoyun, iş yerinizdən arayışı qoyun. Yox, qarşı tərəf qarşılayacaq, onun bank Hı-hı. hesabını qoyun, onun iş yerindən arayışı qoyun. Yəni, hər şeyin həlli var, hər şeyin dürüst formada olan həlli Hı-hı. var.
Yəni siz burada inkognito olmaq istəsəz, qəbul olunmazdı. Yəni dövlət mümkün orqanları tərəfindən sizin bütün hərəkətləriniz izlənilməlidir, bilinməlidir. Ona görə inkognito arzuları biraz suya düşə bilər. Bəli, konsul bir sualdan biləcək ki, bu inkognitodur. Yəni burada qaranlıq nöqtə var və siz nə isə gizlədirsiniz. Yəni bundan qaçış yoxdur. Ona görə biz əziz dostlar, siz müraciət edərkən rahat olun, bütün hər şeyi açın, tökün. Qarşı tərəfdə də bunu doğru bir şəkildə, peşəkar şəkildə emal edəcəklər və sizə lazım olan sizə vizanı verəcəklər. Sizin informasiyanı heç yerə üçüncü tərəfə yəqin ki satmayacaqlar. Bəli. Və bu sahədə başqa alternativlər nədir? Deyəlim ki, insanlar, bir çox insanlar özləri öz səyahətlərini planlayırlar. Bəziləri də səyahət şirkətlərinə müraciət edirlər. Belə işıqlı kabin otaqlar olur. Girirsən orada, xanımlar oturublar sağ tərəfdə. Gəlirsən, oturursan qabağına. Deyirsən ki, mən falan yerə getmək istəyirəm. Sən üçün bir tarixlər yazırlar. Mən dünən Ərdoğan da bir təlqin də elədim ki, gəlmə tarixləriniz 15-16-cı tarixlərdə olacaq. Bir də xanım o sualı verir sizə. Və bu nöqtədə bu iki səyahət tipi arasındakı mən fərqi soruşacağam. Amma mən görürəm ki, burada bir qısa fasilə etapı var. Sualı yadda saxlayaq. Fasilədən sonra bu suala geri dönəcək. Təşəkkürlər. Okay. Əziz Facebook izləyicilərimiz, bizdə problem var kommentlərin yerləşdirilməsində, şərhlərin yerləşdirilməsində. Lütfən bizə birbaşa, adətən indiki nəsil direkt deyirlər, hə? Direktdə yazın. Birbaşa bizə yazın. Biz oradan sizin kommentləri açıb oxumağa çalışacağıq. Nəsə bizdə burada yayımda problem var. Yayımda deyil, yəni Facebookun özündə. Yox, burada, hə, burada görsən kommentlər gəlməyir. Keçən dəfə biraz gec gəldi, çıxdı. Əslində görünməlidir də hamısı, ya. Bəli, görünməlidir. Kommentlər gəlmir. Bizim yayımda problem görünmür. Yayımımız çox qaydasında deyil. Yox, komment, yox, yayımda deyil. Kommentlərin yerləşdirilməyində problem. Komment qoyulmur. Texnopolis davam edir, əziz dinləyicilər. Baba Ağayev studiyadadır, Texnopolisin studiyasında. Biz səyahətləri, dünyanın ən xoş proseslərini müzakirə edirik. Vizalar haqqında danışdıq, bu vizaların tərtib olunması, onların kifayət qədər rəsmi qaydalara əməl olaraq tərtib olunması vacibliyini vurguladıq. Hansı ölkələrə daha çox trafikdir, onu indi danışacağıq. Və bundan öncə, fasilədən öncə sual var idi İmranın. Sual ona ibarətdir ki, bir gedib səyahət şirkəti ilə səyahət etmək və bir də özünüz, hər şeyi özünüz planlamaq. Bu iki səyahət tipinin arasındakı ən önəmli fərqlər nələrdən ibarətdir? Ümumiyyətlə, səyahətçinin özünün işə yanaşması məsələsi var burada. Elə insanlar var ki, aktiv şəkildə öz səyahətlərin planlaşdırılmasına qoşulmaq istəyirlər və hər bir detalını özləri hazırlayırlar. İkinci bir qrup var ki, onlar buna pasiv yanaşırlar, fikirləşirlər ki, okey, bunu kimsə mənim üçün daha yaxşı eləsin və mən sadəcə gedim istirahat edeyim. Mental olaraq bizə daha yaxın variantda, səhv eləmirəm. Mən pul ödeyim və mənim üçün eləsinlər. Bəli, doğrudur, amma son vaxtlar birinci qrup daha çox alıb, çünki gənclər daha çox millenniallar. Bəli, millenniallar artıq səyahətə daha çox meyl etdikləri üçün ən kiçik büdcələrlə belə pullarını yığıb. Və onların büdcələri məhdud olduğu üçün. Bəli, büdcələr də məhdud olduğu üçün mütləq şəkildə bütün detalları özləri hazırlamağa çalışırlar və dünya hal-hazırda texnologiya dünyasıdır, tətbiq etmələr dünyasıdır, telefonlarla bütün planlaşdırılmaların olunması dünyasıdır. Və çox rahatdır hal-hazırda. Yəni, elə tətbiq etmələr vardır ki, telefonda siz evinizdə oturaraq, dünən İmran bəyin bildirdiyi kimi, siz öz evinizdə oturaraq bütün hər bir şeyi yalnızca bir telefon vasitəsilə və kredit kart vasitəsilə hər bir şeyi tam şəkildə planlaşdıra bilərsiniz və səyahətə gedə bilərsiniz. Və hətta ondan artığını sizə deyim, mən bir tələbəm, dissertantım var. Demək, Avropada biletləri alır, elə olur ki, öncədən alır, planlaşdırır. Təsəvvür etsin nə qədər 10 avroya.
Bəli. Onun avroya Avropada biletlərlə səyahət edir və özünün büdcəsi də sənin deyim çox geniş deyil, elə geniş deyil, amma adam bütün Avropanı gəzir. Tamamilə doğrudur. Və əslində o birinci qrupda iki formaya bölünür. Yəni aktiv səyahətçilərdə elə insanlar var ki, səyahətlərini planlaşdırırlar və sonra, yəni tarixlərini planlaşdırırlar ki, bu tarixlərdə səyahət eləyəcəm və ona uyğun araşdırmalara eləyirlər. Bəli. Elə səyahətçilər var ki, yox, planı tapırlar ki, məsəl üçün bu uçuş bileti və s. var ki, ucuzdur, o tarixlərə uyğunlaşırlar. Yəni, bu ikincilərdə daha ucuz, hətta daha da ucuz eləməyə çalışırlar. Məsəl üçün, Ryanair və digər belə low-cost hava yolları var. Vizair, Ryanair, bu kimi hava yolları vardır ki, Avropada. Siz dediyiniz kimi 10 dollara, 10 avroya, hətta mən tanıyıram ki, 5 avroya səyahət eləyənlər var. Adamlar var ki, 2 avroya səyahət eləyiblər. Bizdə gəzənlər qrupu var, dünənləri onu da qeyd etdiniz. Orada qeyd edənlər olur ki, mən şoka düşürəm ki, yəni 2 avroya Avropa şəhərləri arasında səyahət edən insanlar olur həmin qrupdan. Bəli, tamamilə realdır. Çünki Ryanair özü belə bir yanaşması var ki, yəni biz bütün Avropada olan səyahət mühitini dəyişəcəyik. Yəni bunlar onların yanaşması budur və dəyişirlər də həqiqətən. Amma baba, buna çoxlu vaxt lazımdır, bunun içərisində olmaq lazımdır, yoxsa bunun hansısa püf nöqtələri var? Yox, əslində saytların özlərində RSVP deyilən bir funksiya vardır ki, həm Wizzair-də, həm Ryanair-də, həm də digər, məsəl üçün, otel bronu və s. olan saytlarda RSVP deyilən bir funksiya vardır ki, orada belə bir qayda var ki, siz öz e-mailınızı qeyd edirsiniz və hər hansı bir endirim və s. olanda sizin e-mailınıza bildiriş gəlir. Bildiriş gəlir ki, məsəl üçün, qabaqda Black Friday gəlir, qara cümə günü gəlir. Hansı ki, həmin gündə adətən bütün Avropa şirkətləri, bütün qərb şirkətləri öz məhsullarına ciddi şəkildə endirimlər edirlər və bunu adətən Wizzair və Ryanair və elə Türkiyənin öz şirkəti olan Pegasus hava yolları, low coster hava yolları da edir bunu. Məsəl üçün, onu izləmək lazımdır, həmin gün baxmaq lazımdır, heç olmasa 50% endirim olur həmin günlərdə onlara və bu insanlar adətən o günləri bilirlər. Və bilirlər ki, məsəl üçün, Wizzair hansı gün eləyə bilər? Məsəl üçün, deyirəm, Wizzair hansı ölkənindir? Macaristanındır. Macaristanın dövlət müstəqilliyi günü bugündür. Ola bilər ki, həmin günü endirim eləsinlər. Bəli. Həmin günləri qeyd eləyirlər və onsuz da heç bunu yadda saxlamağa da ehtiyac yoxdur. Dediyim kimi, bir dənə həmin o RSVP funksiyasını, bəli, e-maillərini qeyd eləmələri kifayət eləyir ki, bildiriş gəlsin və həmin gündə girib öz biletlərini alsınlar. Daxil olurlar, baxırlar ki, hansı ölkələr onların maraqlarındadır, ucuz biletlərdən. Planı qururlar və gedirlər. Və bir də bəzi ölkələrin vizası yoxdur, çox cəlb edici olur, düzdür? Tamamilə doğrudur. Sonra mayllar deyirlərim, toplam çox səyahət edən insanlar üçün. Mən hətta bunu ciddiyə almıram, amma bu yaxınlarda yenə də bir tanışım dedi ki, həmin mayllar 2-3 bilet tamam free, tamam ödənişsiz biletlər qazan. Bu realdırmı? Bu tamamilə realdır. Mən özüm 3 dəfə mayasla uçmuşam, yəni bəli. Yəni fərqli proqramlar var, qlobal proqramlar var ki, hansı ki hava yollarının özləri bunu təqdim eləyirlər. Adların yerində çəkməyək müəyyən reklam xarakterli informasiya ola bilər. Yəni hər hava yolunun özünün miles proqramları var. Bəli. Hansı hava yolunda daha çox uçursunuzsa, mütləq şəkildə elə əvvəlcədən miles kartı almağınız mütləq şərtdir. Ondan əlavə Azərbaycanda hal-hazırda çox maraqlı bir tendensiyadır ki, son vaxtlar ki, bir neçə bank artıq bu sferaya daxil olub ki, bank kartı ilə miles kartını birləşdirsinlər və hal-hazırda 4 dənə, bəli, 4 dənə belə bir məhsul var Azərbaycandakı, 4 fərqli bankın məhsulu var ki, siz həmin onların kartı ilə alış-veriş etdikdə, daha sonra onu həmin yığdığınız balları maylsa çevirirsiniz və maylsa vasitəsilə də səyahət edirsiniz. Hansısa bir səyahət eləyə bilər. Bəli, bundan gözəl nə ola bilər? Yəni, gedirsən, bazarıq eləyirsən, bazarıq eləyənsə qayıdan satdan görürsən ki, 3 mil gəldi. Hallar yığılır. Hə, 3 mil. Onu da hesablayırsan ki, Bakıdan İstanbula neçə mildir. Görürsən ki, hə, burdan getdim nə bilim, Kürdəmirə keçdim artıq. Aha. Yəni, onunla artıq siz hesablaya bilərsiniz ki, gedib çıxırsınız ora, ya gedib çıxmırsınız. Artıq səyahət bu qədər rahatlaşıb. Qayıdırıq bizim mobil texnologiyaları. Cihazlar. Mobil telefonla biz bunu iddia elədik ki, dostlar, mobil telefonla heç bir kompüterə toxunmadan bir səyahəti etmək olar. Bunu real olaraq yoxlamısınızmı özünüz? Yəni, tam telefonla. Bəli, mən sizə deyim ki, son 3-4 ildə mən ancaq elə mobil telefonumdan eləmişəm bütün prosesləri. Həm aviabiletlərin alınması, həm səyahətin planlaşdırılması, həm otelin alınması, otel, hostel və Airbnb bunlarla bağlı yəqin ki, müzakirə eləyəcək. Yəni, yaşayış yerinin götürülməsi və bundan əlavə hətta mən sizə deyim ki, restoran, gəzməli yerlərlə bağlı da çox maraqlı tədbiq etmələr vardır ki, mən hamıya məsləhət görürəm onları istifadə eləməyə. Çünki Google artıq elə bir funksiya alıb ki, siz yazsanız ki, Filippində ən dadlı restoranlar ancaq reklam görəcəksiniz. Yəni, çox və maraqlı olan saytlar adətən Google-un ikinci səhifəsində olacaq və belə bir məsəl də vardır ki, kimisə öldürüb
hardsa basdırmaq istəsəz, Google-un ikinci səhifəsində basdırın. Heç kim orada onu tapmayacaq. Bəli, ona görə də bu cür tətbiq etmələrdən istifadə etmək çox maraqlıdır. Çünki onlar həm user experience-ə, həm istifadəçi təcrübəsinə əsaslanır, həm də bu sahədə olan ekspertlərin fikirlərinə əsaslanan restoranlardır. Mən bir neçəsini yoxlamışam bunların və mütləq şəkildə o proqramların adlarını çəkəcəm mən sizə. Bəli, gəlin o adları bir-bir çəkək. Yəni, bir səyahətçinin telefonunda olacaq proqramlar hansılardır? Bu, əslində, hansı regionda səyahət eləməyinizlə bağlı da bir balaca asılıdır. Gəlin, başlayaq Avropadan. Bəli. Biz daha çox Avropaya meyilliyik. Avropa üçün səyahət eləyən insanların əksəriyyətində Wizz Air və Ryanair-in hava yollarının onların tətbiq etmələri olur. Ondan əlavə Kiwi.com saytının özünün bir tətbiq etməsi vardır ki, burada siz baxa bilərsiniz ki, sizə lazım olan konkret tarixlər üzrə ən uçuş planlar hansıdır? Kiwi.com. Bəli, Kiwi.com, ondan əlavə Skyscanner, yəni ən çox istifadə olunanlar. Bunlarla baxırsınız və onların vasitəsilə seçə bilərsiniz. Onlar sadəcə yönləndirən bir saytlardır. Affiliate deyilir bunlara. Affiliate saytlardır ki, tətbiq etmələrdir ki, onlar vasitəsilə baxıb daha sonra sizə lazım olan hava yolunun öz saytından öz biletlərinizi ala bilərsiniz. Otellər və yaşayışla bağlı bu bir çox variantlar var. Bu, ümumi qlobal bir yanaşmadır ki, siz harada qalmaq istəyirsiniz? Aha. Oteldə qalmaq istəyirsinizsə, Booking.com və buna bənzər bir çox saytlar var. Bəli. Yəni, Booking.com-u hal-hazırda demək olar, hamı bilir. Ən populyarı budur. Aha. Bəli, mən məsləhət görürəm ki, adətən daha ucuz bilet almaq istəyən, otel götürmək istəyənlər adətən belə bir kiçik bir trik var. Booking.com-dan baxırsınız otelə, seçdiniz, bəyəndiniz. Sonra həmin otelin adını type edirsiniz Google-da, yazırsınız və onun özünün saytına girirsiniz və birbaşa girirsiniz və adətən birbaşa girib aldığınız otel otağı daha ucuz başa gəlir. Daha sərfəli olur. Bəli, daha sərfəli olur və daha biraz da önə gedim, daha bir xırda detal deyim. Bu, daha çox 4 və 5 ulduzlu otel bron etmək istəyən insanlar üçün maraqlı ola bilər. Girdiniz, baxdınız Booking.com-dan ki, bu otellər xoşunuza gəlir. Məsəl üçün, Marriott seçdiniz. Həmin Marriott-un özünün saytına daxil oldunuz, otelin adını yazdınız, orada görürsünüz ki, qırağda bir promo kod deyilən bir yer olur. Aha. Və Google-da adətən sırf promo kodla məşğul olan xüsusi startaplar var, Groupon və s. kimi şirkətlər var ki, onlar müxtəlif otellərin və s. tanıdılması ilə bağlı promo kodları alırlar otellərdən. Siz yazırsınız ki, Marriott, Bonvoy, promo kod. Görəcəksiniz ki, bir neçə səhifə gəlir. Adətən onlarda müəyyən promo kodlar olur ki, sizə 5%, 10%, 15%, 20% sizə əlavə indirim verə bilər. Baba, siz neynirsiniz? Siz neynirsiniz? Siz bütün Avropa otellərini artıq onların vəziyyəti çox çətin olacaq. Yəni, amma əziz dostlar, siz görürsünüz ki, nə qədər siz fayda qazana bilərsiniz. Sadəcə bir proqramı dinləmək. Baba, çox sağ olun. Amma Avropa otelləri çox smart davranırlar. Əslində nə qədər çox bu tipdə daha az büdcə ilə gələn səyahətçilər olsa, onlar kimi təbii, təbii, təbii. Bəli, tamamilə doğrudur. Yeri gəlmişkən bizim veriliş get-gedə daha da maraqlı və faydalı olmağa başlayır. Yaponiyadan bizə məsləhət gəlib. Yalnız Olimpiya oyunları vaxtı bir vizi kartı ilə Yaponiya daxil ola bilər və Yaponiyada istədiyinizi edə bilərsiniz, əziz media işçiləri. Heç kəs harada qalacağınızı və nə edəcəyinizi sizdən soruşmayacaq. Təşəkkür. Hansı kartdır? PVC. Visa waiver. Visa waiver. Zəhmət olmasa bunun izahını bizə yazın, hansı kartdır? Bu yəqin ki, media nümayəndələri üçün əsas olan bir proqramdır. Bəli, proqramdır və rahat daxil olub biz Yaponiyanı gəzə bilərik. Yəni, hə, yaxşı, indi qalmaq məsələsini həll elədik. Oteli dedik. Otel artıq zənginlər, alicənablar, nə bilim, onların qaldığı yerlərdir. Bu otellərin də gradasiyaları olur. Yəni o hər cür ola bilər. Bəli, bəli, bəli. Gələk daha aşağı. İkincisi, bu əyləncə axtaran, belə gündəli həyatını belə casual formada səyahət edən bizim millenionlara. Onlar qalmaq istəyirlər hostellərdə, evlərdə, nə bileyim, ağlımıza gələ biləcək müxtəlif fərqli-fərqli konseptlərdə. Onlar haqqında danışın. Onlarla bağlı. Gəlin hostellərdən başlayaq. Hostellərində özünün bir booking.com-ları var. Yəni Hostel World var, Hostel Bookers var. Və bu saytlar vasitəsilə sırf hostellərə yönümlü baxa bilərsiniz. Amma yenə də hostellərin özlərində saytları olur. Özlərin saytlarından da bron eləyə bilərsiniz. Gəlin kiçik bir açıqlama verək hostellə bağlı. Yəni biz bütün... Hostel nədir? Hostel nədir? Hostel? Hostel eyni otaqda bir neçə şəxsin qalmasıdır. Belə deyə, ən sadə formada. Yəni siz o qədər titiz deyilsinizsə və sizlə başqa yad adamların qalacağını qəbul edəcəksiniz. Naməhrəm adamlar. Yəni müxtəlif tanımadığın insanlar, müxtəlif millətlərdən olan insanlar, bu hardasa, hə? Çarpayılar
yataqlardır. Bəli, bir neçə mərtəbəli yataqlardır təbii ki. Hamı hər hansı özünün yatağı olur, amma eyni otaqda bir neçə yataq olur. Yataqxana kimi. Bəli, yataqxanadır, bəli, tamamilə doğrudur. Santexnik qovşaq ümumi olur, səhv eləmirəm. Bəli, bəli, bəli. Amma o yaxşıdır ki, insanları tanıyırsan, səyahətin daha maraqlı keçir, fərqli tip insanlarla tanış olur. Yəni o görə bizim dostlar, hostel gedək, hostel eləyək, ucuzdur. Deməkdən öncə baxın, birinci anlasınlar ki, ekstravertsiz sizə bu qəbul olunan da, olunmayan da, siz yəni bir nə bilim, bir kütlə ilə qala biləcəksinizsə, yəni hostel budur. Tamamilə doğrudur. Yəni hostellər xüsusi bir şəbəkələşmə yeridirlər adətən. Yəni yeni bir şəhərə gəlmisiniz, biraz uzun müddətli qalacaqsınızsa həmin şəhərdə və təksinizsə xüsusi hallarda ən yaxşı variant mən deyərdim hostellərdir. Çünki bəli, o hosteldə qalmaqla həm öz otağınızda qalmış insanları tanıyırsınız, həm səhər yeməyi zamanı insanlarla ünsiyyətdə olursunuz. O insanların yığışdığı müəyyən bir otaq olur ki, orada ünsiyyətdə olursunuz və onları tanıyırsınız. Yəni mən özüm şəxsən hostellər vasitəsilə nə qədər insanlarla tanış olmuşam, fərqli ölkələrdə fərqli dostlar qazanmışam. Hostellərdən əlavə nə variantlar var? Onlardan danışaq. Airbnb variantı var. Yəni Airbnb əslində özü məhsuldur. Biz sadəcə brendin adıdır, amma biz onu məhsul kimi artıq, yəni kifayət qədər bu sferada bir nömrə olduğu üçün onu məhsul kimi təqdim edirik. Airbnb və buna bənzər bir neçə evlərin bron olunması, yəni otel deyil də evlərin bron olunması şəbəkələri vardır. Yer gəlmişkən, Amerika Birləşmiş Ştatlarında bu yaxınlarda bir insident oldu Airbnb ilə və müəyyən yasaq qoydular. Halloween-də səhv eləmirəmsə bir bütövlükdə bir ev götürülüb və orada nəsə yanğın baş verib və qanunvericilikdə dəyişikliklər oldu Amerika Birləşmiş Ştatlarında. Əslində qaydalar net bir şəkildə həmişə Airbnb-nin özünün proqramında yazılır. Yenə də istifadəçilərin bunu düzgün istifadə etməməsi nəticəsində bundan daha çox sahibkarlar ziyan çəkirlər. Airbnb-nin funksionallığı nədir? Siz istənilən bir evdə deyirsiniz ki, mən oteldə qalmaq istəmirəm, mən hosteldə də insanlarla qalmaq istəmirəm. Biz 6 nəfərik, dostluq gedirik Cape Town şəhərinə. Orada istəyirik ki, mənzərəli bir yerdə bir evimiz olsun, özümüz orada qalaq, özümüzün parking ərazimiz olsun, maşını kirayə götürək və özümüz öz evimizdə qalaq. Yerli insanlar kimi də, yəni yaşayırıq. Bəli, tamamilə doğrudur. Şərtlər listəsini özünüz tərtib edin. Bəli, istəyirsiniz. Ola bilər ki, siz yerli insanlarla bir evdə də qala bilərsiniz. Yəni bir otaq götürə bilərsiniz evin içində. Ola bilər bütün evi götürə bilərsiniz. Yəni belə variantlar mümkündür. Məndə hər ikisi versiyada olub. Və götürürsünüz da və qalırsınız. Bəli. Yəni yerlilər nəli insanlar var ki, istəyir ki, yəni o ölkənin yerli atmosferini hiss etmək üçün yerli insanlarla eyni evdə qalsın. Yəni bu arada onu da deyim ki, Azərbaycanda belə Airbnb o qədər populyardır ki, yəni bir xəritəyə baxın, Bakı şəhərinin xəritəsinə baxırsınız, hər yerdə Airbnb imkanları var. İnsanlar Airbnb-yə daha çox aktiv istifadə edirlər Bakıda. Son 2-3 ildə özdə məsələn hostellərdə Airbnb-dir. Bu adamı sevindirir. Gerçəkdən demək maraq var da ölkəyə. Bəli, əslində tələb təklif məsələsidir ki, yəni turistlərin daha çox gəlməsi belə bir marağa az büdcəli və orta büdcəli. Bəli, tamamilə doğrudur. Digər variantlar nə var? Airbnb-dən əlavə bir də Couchsurfing deyilən bir anlayış var. Couchsurfing nədir? Couchsurfing daha da ucuz versiyada, hətta pulsuz qalmaq imkanıdır. Fakirlər yoludur. Bəli. Mazlum. Bəli, xüsusi bir səyahətçi kütləsi var ki, onlar əslində məsələ pulda deyil. Məsələ yəni müəyyən prinsiplər olur ki, mən 100 dollarla bir həftə səyahət eləyəcəm. Yəni belə bir prinsip qoyub səyahət edən insanlar vardır. Onlar hipster tipləridir. Yox, əhd eləyib, bəlkə əhd eləyib o. Yox, sadəcə test eləmək istəyir. Yaşayış tərzidir. Bəli, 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 bəli. Olur. Couchsurfing də belə bir imkan verir ki, onların özlərinin bir platforması var, özlərinin tətbiq etməsi var ki, oradan istədiyiniz şəhərdə qeyd eləyirsiniz və oradakı ev sahiblərinə yazırsınız ki, bəs mən gəlirəm, bəs məni bir yəni coach özü divan deməkdir ingilisində. Yəni bir divanınız varmı ki, mən gəlim orada yatım, 2-3 saat yatacam, durub gedəcəm. Biz üçün yatırıq. Bəli, bəli. Oradan da çox istifadə edənlər. Adam orada çox maraqlı. Onlar adətən hitchhiking-lə səyahət edənlər, yəni yolu da adətən pulsuz səyahət edənlər, yol kənarında maşını avtostop eləyirlər. Maşına da pulları çıxmır, evə də pulları çıxmır. Bu formada səyahət edən insanlar var. Əslində maraqlı bir səyahət tipidir. Niyə də yox? Bir yoxlamaq olar. Riski sevən insanlardır. Bəli, bəli. Başqa nə var? Yəni küçədə qalma variantı qaldı bircə. Başqa İstanbulda hardasın? Başqa çadırlarda qalmaq məsələsi vardır ki, məsəl üçün adətən bu cür gözəl şəhərlər, məsəl Cape Town olsun, Rio de Janeiro olsun və ya hava şəraiti imkan verən. Bəli, hava şəraiti imkan verən şəhərlərdə öz çadırlarını götürür insanlar və gedirlər dəniz kənarında çadırların qururlar və qalırlar. Bu bir variantdır. Kamplar da olur da, yoxsa? Bəli, kamp əraziləri olur xüsusi oradakı. Əraziləri olur ki, orada su olsun. Bəli, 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 tamamilə doğrudur. O qovşaq olur.
duş qəbul eləmək üçün hətta kabinalar olur, bəli. Dinləyicilər itməyəcəksiniz. Əgər istənilən halda səyahət hansı formada eləyirsinizsə, müəyyən sizə qarşınıza gələn şanslar olacaq. Bir dənə də versiya var, onu da bölüşüm sizinlə. Camper van versiyası var. Mən ki, ən çox sevdiyim odur, ən arzuladığım hətta sonra camper van. Aha, camper bu van. Elə bir ki, otellə nəqliyyatın birləşdirilməsidir. Yəni siz istəmirsiniz ki, otelə ayrıca pul xərcləyəsiniz və nəqliyyata ayrıca, yəni rentəkar eləyəsiniz. Amerika, yəni inkişaf etdi, Avropada da kifayət qədər populyardır və biz bunu Yeni Zelandiyada yoxlamışıq. Wow. Bəli, Yeni Zelandiyada 12 gün ərzində yoxlamışıq. Və bu təcrübə haqqında biz qısa fasilədən sonra danışacağıq. Dostlar, bizimlə olan Texnopolis efirdə də çox-çox maraqlıdır burada. Kamperman. Amma bahalıdırlar. Tez götürsəz ucuz ola bilər. Treyler bağlayırsa maşına. Treyler olan versiyalar da var. Treylersiz balaca vanlar da var. Volkswagen. Bəli. Kiçik vanlar. Bəli, bəli. Volkswagen nə bilim bir dənəsi var idi. Karavelin. T1, T2-lər var. Köhnə versiyalar. Orada da əsas yanacağa gedir də yəqin, hə? Yanacağa gedir, bəli. Bu dizel olaraq yəqin ki. Bəli, dizel olaraq. Amma hər yerdə onu saxlaya bilmirsən. Çünki onun özünün əraziləri var. Elə kamper əraziləri olmalıdır. O kamikatsi deyəsən Amerika, amma Avropada bilmədim düzü. Yo, yo, var. Amerika'da böyük şirkətlər yaxşı. Var. Hətta onların da özlərinin əpləri var. O əplərlə baxa bilirsiniz ki, siz harda saxlaya bilərsiniz maşını və harda saxladığınız bir yerdə orada qovşaq varmı, duş kabinaları varmı, mənzərə necədir və s. onun əpinə yoxlaya bilirsiniz. Bəs əvvəlcədən seçək, pulludur, pulsuzdurmu? Bəziləri var ki, pulsuz olur hətta. Əslində elektrik suya bağlanmalıdır. Əziz dinləyicilər, səyahət üçün demək siz 0 dollardan, 0 manatdan başlayaraq, istənilən qədər hər variantda səyahət edə bilərsiniz. Bir də məcədə yaşamaq olar, otqada yaşamaq olar. Bəli. Qayıqda. Qayıqda. Amsterdamda, məsəl üçün, Airbnb-yə baxsın, qayıq şəkli qoyur ki, qayığında yata bilərsin. Hə, üzən, hə, verirlər onlar, üzən kirayəyə yerlər verirlər. Bəli, bəli. Üzmə imkan vermirlər, sahildə deyil ki, qayıqın yat. Yox, Filippindən də mən baxıram, Filippində var bir dənəsə, həm üzür, bütün adaları keçə-keçə gedir, siz də onun içində qalırsınız. Əslində ideal variantdır, çünki Filippində ada çoxdur, hamısı gözəldir, gəzməyə çətindir onları. Elə onun içində qalırsınız və onu da gəzirsiniz. Dəniz yoxdursa, onlar bəli, bəli. İnsanın fantaziyası bitmir. O, Bakı gəlib əsbət sürənlər var, yol boyunca 2 km. Mən onları görəndə yolda deyirəm ki, bunlar əhd ediblər. Hansısa şey gediblər, o Avropadakı ibadətgahlara gediblər. Bizdə bəzən olur, fey yerlərinə gedib nəsə əhd edirlər, nə iməklə iməklə gələcəm, nə belə-belə söhbət edirlər. Var elə şey, ekzotik. Deyir ki, deyirsən ki, niyə vəlsifət sürsən? Bir Hannover'dakı şey, ziyarətgahda əhd edəmişəm. İndi əmurum gəlin. Deyir ki, Bakıdan Hannover'a qədər sürə-sürə gələcəm. Tayvan vizası ilə bağlı ətraflı məlumat verdilər. İndi mən canlı yayımda da səsləndirərəm. Çinarə xanım, Tayvan vizası ilə bağlı çox geniş məlumatımız var artıq sizə deyəcəyik. Bir dənə də sualımız var. Tanzaniyaya getmək istəyən bir insan var. Əziz dostlarımız, yəni gedərsiniz ay, də. Ay, Azərbaycanlar necə hər tərəf bilirlər. Dünyanın hər yerinə istəyirlər. Görürsünüz, Antarktidadan başladıq. Tayvan, Tanzaniya. Amma şey, Afrikanın özündə gözəlliyi var, yox? Mütləq şəkildə, bəli. Çox maraqlı ölkələr var orada. Mən sizə deyərdim, bəlkə tanıda bilmirlər onu, aha, amma çox möhtəşəm ölkələr var orada. Yəni, Tanzaniya. Orada o vəhşi təbiət də əsas, hə? Odur, yoxsa? Təkcə vəhşi təbiət deyil, çimərlikləri olan çox gözəl ölkə. Zənzibar var, məsələn, aha, bu Freddie Mercury-nin anadın olduğu yerdir. O ada çox qeyri-adi bir adadır. Ondan əlavə, yəni Seyşel adaları var məsəl üçün çimərliklər kimi, Mavriki adaları var, bəli. Madagaskarın özü qeyri-adi bir təbiətə malik bir. Bəli. Cənubi Afrika Respublikası çox maraqlıdır. Yəni orada dəniz var, dağlar var, meşə var. Qeyri-adi qayalıqlar var oradakı. Bahalı səyahətdir, yoxsa anca biletlər bahadır? Anca biletlər bahadır. Və adətən bilet bahalıdır. Desən Latin Amerikası da elədir, biletlər bəli, anca bəli, bahadır, bəli. Amma yaşayır. Bir-iki ölkə var ki, bahadır. Məsəl üçün, Çili biraz bahalı ölkədir. Qalanların hamısı ucuzdur. Kontinentinəndən sonra olmaq. Bəli, bəli, tamamilə doğru. Bir qonaqpərvərdirlər, hətta deyir, evlərində saxlaya bilərlər. Bəli, bəli, Braziliya ümumiyyətlə çox qonaqpərvərdirlər. Orada xalq məsələsi var ki, hansı əsasdan gəlirlər. Məsələn, Portuqallar çox istəyirlər. Ona görə Braziliyalılar da istəyirlər. İspanlar Portuqallara nisbətən bir azca soyuqdular. Çox yox, bir azca. İngilislər ümumiyyətlə, məsəl üçün. Onsuz da orada koloniyaların əksəriyyəti, bir dənə Braziliya Portuqaldır, qalan hamısı İspandır, bir də şimalda bir Fransız, bir Holland, bir İngilis müstəmləkəsi var. Qayana, Quyana və Surinam var orada.
Bu tərəfdən də hamısı Latin Amerikası, hamısı İspandır. Və təhlükəsizliyi necə? Kolumbiyanı deyirlər, hə, deyirsən? Əslində deyirlər, amma Kolumbiyada olmamışam. Məsələn, mən Meksikada olmuşam, Braziliyada olmuşam, ətrafında çoxunda olmuşam, Peruda, Boliviyada olmuşam. Onlar da deyirdilər ki, təhlükəlidir və s. Mən təhlükə görməmişəm. Görmüşəm, məsəl üçün, hallar gözümün qabağında olub müəyyən hallar, amma həmin təhlükə Avropanın özündə də var. Yəni, mənim sumkam neçə təhlükəli ölkələrdə neçə həftə qalmışam, heç yerdə heç nəyimə uğurlamayıb. Danimarkada, şəhərin mərkəzində mən sumkam uğrayıblar. Yəni, o şeydir də, yəni, Bakıda da qaranlıq vaxtı, qaranlıq küçə ilə, nə bilim, 9-dan sonra çıxmaq səfər, məsələn. Mən sizə deyim, çıxmışıq da biz, yəni, çıxmışıq da, yoxlamışıq da ki, sırf test eləmək istəmişik ki, görək nəsə olacaq yoxsa yox. Yəni, hər şey normal olub. Rayona baxır, bir də baxır ki, hansı şəhərdə, hansı rayonda qalırsınız. Məsəl üçün, Meksikada, Meksiko City mərkəzində elə rayon var ki, elə bir İspaniyada, elə bir Madriddəsiz siz. Çox təhlükəsizdir. Elə rayonda var ki, adam hiss edir ki, burada təhlükə var. Texnopolis efirdədir, əziz dinləyicilər. Biz studiyada çox maraqlı şeydən, səyahətlərdən danışırıq və Baba Ağayev bizim qonağımızdır və indiyə qədər kifayət qədər faydalı və çox önəmli bizim üçün həm büdcə ilə bağlı, həm səyahət trekləri ilə bağlı xeyli informasiya aldıq. Amma fasilədən öncə İmranın sualı var idi, səhv eləmək. Mən də o sualdan öncə, gəlin keçək bu Tayvan məsələsi, açıq qalmışdı Tayvan. Bəli, bəli, Çinarə xanım Tayvanla bağlı bir saat sizə çox dəqiq və səhih informasiya veririk. Çinarə xanım, buradan Yaponiyaya salamlarımızı göndəririk. Bizim baş mütəxəssisimiz Fərid bəy bu sualı cavablandırdı. Onu da salamlayıram buradan. Deməli, Tayvan vizası. Əgər Azərbaycan vətəndaşı Azərbaycandan müraciət edirsə, bu Ankaradakı səfirlikdən mütləq şəkildə müraciət olunmalıdır. Bəli, bəzən şəxsin özünün gəlməyini də tələb eləyə bilərlər. Əgər vizamaz vasitəsilə bu müraciət olacaqsa, biz özümüz bu prosesi keçiririk. Yəni, biz özümüz göndəririk və biz özümüz geri alırıq və öz şəxsi iştirakını ehtiyac olmur. Xanım Yaponiyada yaşayır, çox güman ki, orada rezident viza ilə yaşayır, bəli. Yəni rezidentdir oranın. Bəli. Əgər elədirsə, oradakı Tayvan səfirliyinə, konsulluğuna yanaşsın, bildirsin məsələni, böyük ehtimal elə oradan həll eləyəcək məsələni. Sənədlərlə bağlı məlumat verə bilərim ki, pasport lazım olacaq. Vəsiqənin kopyası, şəxsiyyət vəsiqəsinin kopyası lazım olacaq. Bu Azərbaycandan da, orada da onların rezident vizasının kopyası və rezident kartı var, yəqin ki, o lazım olacaq. 3/4 şəkil, biometrik şəkildə, biometrik olmayan 3/4 şəkil lazımdır. Və Türkiyədəki tələb odur ki, 2000 dollar bank hesabı və iş yerindən arayış lazımdır. Bank hesabında 2000 dollar olması çox lazımdır. Çox sağ olun. Baba, bəli, bir girişli viza verilir. Bu qədər, yəni prosesi Azərbaycandan ora göndərəndə 2-3 həftə çəkir, amma orada ola bilər daha qısa çəksin, çünki Yaponiyada mən əminəm ki, Tayvanın özünün konsulluğu da vardır. Çox sağ olun, təşəkkürlər. Başqa hara getmək istəyən var? Və mart ayında Tanzaniyaya getməyə hazırlaşıram. Bir çox Afrika ölkələrinə daxil olmaq üçün vizadan əlavə bir sıra peyvəndlər vurulmalıdır. Vizam az bu məsələ ilə bağlı müştəriləri məlumatlandırırmı? Mən deyim, qapıda iki nəfər duru o peyvəndləri vuranlar. Varmı elələri? Saytda. Çox gözəl sualdır, çox önəmli sualdır, belə deyim. Əslində, səhv eləmirəmsə, 3 peyvənd olmalıdır. Müəyyən peyvəndlər var, bəli. Əslində, bu tələb hər il dəyişir. Sarı qızdırma adətən demək olar hər il olur, malyariya hər il olur. Amma yenə də hər ilin tələbləri fərqli olur və bəzi olur ki, heç istəmirlər. Məsələ necədir? Azərbaycanda bu peyvəndləri vuran 2016-da mən özüm gedirdim, qardaşımla bir yerdə Kilimancaro zirvəsində qalxmaq üçün gedmişdik biz ora. Biz özümüz axtaranda bu yox idi. Yəni, heç bir yerdə biz o peyvəndi tapa bilmədik. Yenə də müəyyən klinikaların adlarını çəkə bilərəm, bəzi reklam ola bilər, amma yenə də bizim vizamızın əlaqə nömrələrini əlaqə saxlasanız, biz bildirə bilərik ki, bu peyvəndlər harada ola bilər Azərbaycanda. Olmasa, İstanbulda vurdura bilərsiniz, şərt kimi əgər istəyirsinizsə. Amma ölkəyə girişdə bunu yoxlamırlar. Yoxlaya da bilməzlər belə baxanlar. Bəli, bu da mümkün deyil. Yox, düzdür, iynənin yerini baxırlar bəzən, yoxlayır, çünki qola adətən vurulur onlar. Yoxlamaq imkanları var, amma mənim tanıdığım Tanzaniyaya gedən bizim müştərilərin heç birini, bizim müraciətçilərin heç birini indiyə kimi yoxlamayıblar. Bəzilər eləyib, bəzilər olub ki, İstanbulda eləyənlər olub, Moskvada eləyənlər olub, amma yoxlama prosesləri yoxdur. Amma məsləhətdir ki, əgər tapa bilirsinizsə, mütləq eləyin. Yəni, bunlar daim epidemiya şəraitində olur. Yəni, niyə məhz bunlar? Əslində, Tanzaniyada bu şəraiti mən görmədim. Tanzaniya, mən sizə deyərdim ki, Afrika səviyyəsi üçün kifayət qədər inkişaf etmiş idi və turistlərə qarşı çox gözəl münasibətləri var və təhlükə deyəndə mənim ağlıma Tanzaniya gəlmir. Yəni, adətən Afrika deyəndə təhlükə ağla gəlir. Tanzaniya çox təhlükəsiz idi. Biz üç fərqli hissəsində olduq ölkənin. Yəni, Zənzibar adası da yəni Tanzaniyanın bir hissəsi sayılır.
Yəni həmin hissələrdə insanlar çox gülərüz, turistlərə çox belə köməkçi idilər və heç bir belə qorxu hissi, təhlükə hissi yox idi. Yəni çox məsləhətli ölkədir. Yəni Afrikanın belə deyək, ürəyi sayıla biləcək ölkələrdən biridir Tansaniya. Kilimancara getdiniz orada. Bəli, Kilimancara da. Almadında bizə çox qısa. Bizim ilk zirvəmiz idi, yəni ilk ciddi zirvəmiz idi. Bu da Afrikanın ən hündür nöqtəsidir. Afrikada qar görə biləcəyiniz iki nöqtədən biridir, bəlkə digər hətta biridir. Və müəyyən müddətdən sonra bu qlobal istiləşmə proseslərinə görə çox təəssüf ki, Afrikada çox yaxın müddətdə artıq qar olmayacaq. Bəli. Və onun zirvəsində çox ciddi buzlaqlar var. Buzlaqları görə biləcəyiniz yeganə yerdir. Və 2016-da mən qardaşımla qərar aldıq ki, bu 7 Summits, yəni 7 zirvə proqramını başlayaq və onun üçün ilk ölkə, ilk zirvə olaraq Tanzaniya və Kilimancaronu seçdik, oraya yollandıq. Çox maraqlı təbiəti var, yəni siz, belə deyək, köbul səslənir, cunglinin içindən keçərək zirvəyə qalxırsınız. Aha. Bütün o flora və fauna növlərinin necə dəyişməsini zirvəyə qalxdıqca görürsünüz, çox maraqlı bir yoldur özü. Siz Hemingo yoxmuşdunuz ona qədər? Bəli, bəli. Bəli, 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 bəli. Bəli, bəli. Yəni onu oxuduqdan sonra xüsusən belə təsir edir insana. Ondan əlavə bir çox filmlərə baxmışdım. Yəni Lion King filmi, Kral Şir filmi də sırf o arxa fonda görsənən dağ Kilimancarodur, bəli. Möhtəşəm. Yəni bir elə bir tətbiq varmı ki, yəni o olsa bir çox problemləriniz həll olar. Məsələn mənim ağlıma gələn TripAdvisor kimi bir proqramdır. TripAdvisor nə qədər aktualdır? Bunun rəqibləri varmı? TripAdvisor mən sizə deyim ki, bir 5 il öncə daha çox problem həll edən bir app idi. Nəinki indi. İndi daha çox bir reklam proqramı kimi mənim gözümə görsənir. Çünki son vaxtlar mən istədiyimi artıq TripAdvisor-da tapa bilmirəm. Mənim üçün son vaxtlar həll, adətən TripAdvisor nəyə görə istifadə edirlər? Bəli, müəyyən bir hissəsi vardır ki, yenə də funksionaldır ki, müəyyən sualların cavabları adətən orada olur ki, məsəl üçün siz bildirirsiniz ki, mən Filippində Boracay adasından Palavan adasına keçmək istəyirəm, bunların arasında gəmi yolu varmı? Və ya krantdan su içmək istəyirəm, olarmı? Bəli, bəli, bu sualların cavabı TripAdvisor-da olur adətən. Amma kənar planlardır ki, məsəl üçün Filippində hansı restoranda yemək yiyim, hansı oteli seçim və s. bunlar artıq reklamlaşıb bu hissələr. Bunlarla bağlı mən məsləhət görərdim Lonely Planet. Bəli, bu qlobal seriya olan kitablardır və həmin o kitablara əsasında əppləri var onların, yəni tətbiq etmələri vardır ki, bu tətbiq etmə çox funksionaldır. Bu tətbiq etmə vasitəsilə siz şəhəri seçirsiniz və həmin şəhərdə sizə göstərir ki, siz hansı yoldan hərəkət eləyəsiniz ki, şəhərin ruhunu hiss eləyəsiniz. Yəni biz adətən düşürük müəyyən bir şəhərə, hətta Nyu-Yorka düşdük. Bəli. Yox, hətta onu tuta bilmirik biz. Hazırıq. Mən başqa cür deyim. Biz hər şəhərə baxanda mən özüm deyirəm ki, bu şəhərin Targovsu haradır? Tamamilə doğrudur. Və bəzən fərqli ölkələrdə bu Targov anlayışı, yəni mərkəz küçə anlayışı biraz fərqlidir. Ellərində var ki, tarixi hissələdir. Ellərində var ki, bir tarixi hissə var. Bir model. Belə deyək, shopping, yəni ticarət hissəsi var və bir hissəsi var ki, bu klubların və s. gecə həyatının olduğu küçə bir tamam başqa olur. Yəni, bunlar fərqlənir müəyyən şəhərlərdə. Ona görə də mən sırf bu Lonely Planet əpini tətbiq etməsini məsləhət görərdim ki, orada siz öz maraqlarını seçirsiniz. Öz maraqlarınızı əsasən bildirir ki, hansı küçəni necə gedəsiniz. Məsələn, biz New Yorkda bunu birinci dəfə test elədik, mənim çox bəyəndim. O bir New Yorkun mərkəz hissəsində, yəni Brooklyn və mərkəz hissələrdə daha çox bir hissədən yol göstərir ki, bax, bu yolu gedin. Bu yolu getsəniz, bəli, Times Square və s. müəyyən detallar daxil olmaqla onları götürsəniz, Manhattanda müəyyən bir yolcuzdur ki, bunu getsəniz daha yaxşı olar. Bir də tamam başqa bir rayonda bir yol verdi ki, siz bu yolu gedin. Siz yerlilərin bəlkə getdi, hə? Bəli, həmin yolu getsəniz, siz elə bir o kinolarda olan New York-u görəcəksiniz. Tarixi New York-u görəcəksiniz və real New York-ları görəcəksiniz. Çünki New York-un mərkəz hissəsində, Manhattan-da məyən küçələri gedəndə siz ancaq turist görürsünüz. Siz New York-ları görmürsünüz. Amma həmin küçələri getməklə siz görə bilərsiniz ki, yerlilər necə yaşayırlar və onların yəni həyat evi stilində olan o evləri necədir, yaşayış tərzləri necədir, o lokal restoranlar necədir və o yolun üstündə müəyyən restoranlar verir sizə. Yəni, o lokal restoranlarda yemək yemək tamam fərqli bir atmosferdir və mən sizə deyərdim, kifayət qədər onlarda da çoxlu kalorit var, kalorit var və maraqlı bir atmosfer var, aura var.
Deyir gəlmişəm Paris deyilədi, yox, səhv eləmirəmsə, bir var turistik Paris, bir də var ki, əsl gerçək Fransa. Doğrudur. Məsələn, Parislə bağlı da siz əgər Lonely Planet-ə marağlarınızı bildirsəz, bildirsəniz ki, mən sırf tarixi yerlərlə marağlanıram, sizə elə bir yol göstərəcəksiniz ki, göstərəcək ki, siz onu 100% Google Map-lə getməyəcəksiniz. Aha. Yəni o sizin yolunuzun üstünə düşməyəcək. Yəni bir ucun qoyacaq Montmartre və bir ucun qoyacaq Eiffel, amma onu elə bir ara yollarına aparacaq ki, xırda detallar göstərəcək ki, məsələn, bu yolda bu bina var, bu binanın bu detallına fikir verin. Aha. Və onun istoriyasında, onun tarixini danışır sizə ki, bax, bu binanın tarixi budur və s. Onu qulaq da asa bilirsiniz və oxuya da bilirsiniz. Yəni, kifayət qədər maraqlı əpdir və onu xüsusən istifadə edirəm mən restoranlar üçün. Restoran və kafelər üçün. Məbləği qeyd edirsiniz ki, mən ucuz kafe istəyirəm və ya orta kafe və ya baxalı kafe istəyirəm və ya mənim üçün fərqi yoxdur. Bəli, yeməklər. Sizə top restoranları verir və top restoranlarda bəziləri o şəhərin mərkəzində olur, bəziləri biraz kənarda olur. Və siz onları gedib oradakı spesifik və bildirir ki, bu restorana gedin, imini bu yeməyin, məhz bu yeməyin dadına baxın, bu içkinin dadına baxın. Yəni, bu hamısı Lonely Planet-də application-in içindədir. Dostum, hamımız onu yüklüyün artıq. Yəni, bəli, bu ekspertlərin, lokal ekspertlərin. Bunu qoya bilərik, saat, demək, öz səhifəmizdə qoyarıq. Bu, deyilən bütün bu faydalı apps-ləri, tətbiqlərin, ünvanların qoyacaq, izləyin bizi. Və bunun alternativ gəzəyənlər var. Böyük bir platformadır, gəzəyənlər. Onu siz administrasiya, siz yaratmışsınız. Mən yaratmamışam. Aha. Bunu Babək bəy və Ülkər xanım yaradıblar. Aha. Onları da buradan salamlayıram. Və mən sonradan onlara İlqar bəy və Pərvin xanımla biz bir yerə araya qoşularaq birlikdə bu qrupu inkişaf etdirməyə çalışmışıq. Və hal-hazırda 42 mindən artıq səyahətçini bir qrupda, azərbaycanlı səyahətçiləri bir qrupda cəmləmişik. Qrupun da üzvlərini buradan salamlayıram, kim bizə qulaq asırsa hal-hazırda. Qrupun məqsədi barəsində yəqin ki, sual verəcəksiniz. Qrupun məqsədi odur ki, azərbaycanlı olaraq dünyanın istənilən ölkəsinə getsək, hansı problemlərlə rastlaşsaq, o problemləri qrupda bölüşək və ya suallarımız varsa bölüşək. Bundan əvvəl artıq bu təcrübəni keçmiş təcrübəli səyahətçilər buna cavab versinlər. Hı-hı. Çox sadə bir platformadır. Çox böyük üstünlüyü var Azərbaycan dilli seqment üçün. Səyahətçi Azərbaycan dilli seqment üçün nəzərdə tutulub və kifayət qədər də faydalı informasiyalar var. Yeganə mən məsələn izləyici kimi mənə maraqlıdır. Çox böyük maraqlı məsləhətlər olur. Bunu necəsə dataya gətirməyə, sistemləşdirməyə olarmı? Məsələn, orada sadəcə sual verilir, istifadəçi sual verir ki, məsələn, Praqada haraları gəzə bilərəm və ən qədər faydalı məsləhətlər gəlir. Bunu data formasına, bunu bir faydalı sorğu kitabçası formasına salmaq olarmı, mümkündürmü? Bəli, bunu FAQ formasına, yəni sorğu kitabçası formasına salmağa çalışırıq. Müəyyən səsini artıq salmışıq, müəyyən suallar var idi ki, onlar çox tez-tez sual verilirdi. Məsəl üçün, Gürcüstanla bağlı olan suallar, bəli, Türkiyə ilə bağlı olan suallar. Bəzi olurdu ki, elə bu ümumi bizim danışdığımız suallar var idi ki, oteli necə seçim və s. Bu suallar var ki, ümumiləşdirilmiş suallar idi. Bunlarla bağlı artıq müəyyən bir postlar yazılıb və çox kifayət qədər detallı formada yazılıb. Hər dəfə kimsə bununla bağlı post etmək istəsə və ya sual vermək istəsə, həmin adamın adını, bəli, həmin posta artıq təq eləyirik, qeyd eləyirik və həmin insan orada sualına cavab tapa bilər. Çox orijinal da suallar olur. Son dəfə bir sual oxudum. Dedi ki, ata-anamı istirahətə göndərmək istəyirəm. Hara göndərə bilərəm? Yaxşı istirahət yerləri. Mən indi başqa bir sual vermək istəyirəm. Deməli, roaming məsələsi hər yerdə ciddi bir suallar yaradır. Yaxşı məsələ odur ki, Azərbaycan olaraq bəzi yerlərdə artıq roaming məsələsi müəyyən qədər həll olunub. Çünki müəyyən fiks ödəniş ödəyərək, hardasa 10 manat, 20 manat ödəyərək siz 1 GB-lıq internet ala bilərsiniz roamingdə olsanız. Amma bütün ölkələrdə bu yoxdur. Və o deməkdir ki, roaming qorxulu bir gecə yuxusu kimi də ola bilər. Bu çox belə gəzən insanların sərhəddə düşdükdən sonra və ya öncədən etdikləri addımlar nələrdir ki, telefonu davamlı bağlantıda olsun? Mən açığı deyim ki, ölkəyə düşən kimi birinci işim elə yaxınlaşma nömrə almaq olur. Roaming əladır. Roaming əladır, amma təəssüf ki, danışdığımız kimi bütün ölkələrdə bu mümkün olmur, bəzən bəlkə keçərli olmur. Hansı ölkələrdəki keçərli deyil, həmin ölkələrdə məsləhətdir ki, yaxınlaşasınız, elə adətən havalimanların özlərində bu nömrələr satılır, lokal nömrə alasınız. Lokal operatorun lokal nömrəsi. Bəli, tamamilə doğrudur. Və mən adətən internet alıram. Yəni, internet paketlər olur və müasir dövrün tələbləri imkan verir ki, limitsiz internet paketlər. Nələ də olur qiyməti təqribən? Ölkədən ölkəyə fərqlənir. Elə ölkə var ki, sonuncu dəfə yadıma gəlir, Libanda biz aldıq, baha aldıq, $86 biz nömrəyə pul verdik. Vav, bir nömrəyə. Bəli, bir nömrəyə. Amma gün üçün bunu elədik? Biz onu elədik 5 gün üçün, amma yaxşı bir cəhət ondan ibarət idi ki, biz 7 nəfər bir yerdə səyahət eləyirdik. Dedik, onsuz da limitsizdir, paylaşacağıq və ona görə də həm də şəhərin mərkəzinə getmək üçün yenə də internet lazım idi. Və
Elə əvvəlcədən internetin olması çox yaxşı bir haldır. Və aldıq biz. Elə ölkə olur ki, ucuz olur. Elə olur ölkə olur ki, 5 dollara olur. Elə ölkə olur 50 dollara olur. Elə ölkə olur. Yəni getmədən öncə bunları hamısını planlamaq lazımdır. Nömrəni mən aeroportdan alacağam. Yəni hava limanında da, hə, almaq olur. Bəli, hava limanında da almaq olur, şəhərin mərkəzində də almaq olur. Sonra pul dəyişmə məsələsi var. Elə ölkələrdə var ki, bu sualı da yaxşı olar ki, TripAdvisor-la məsəl üçün dəqiqləşdirə bilərsiniz və ya TripAdvisor kimi Quora-nın özündə də hal-hazırda bu sualları çox cavablandırırlar. Quora saytı var, daha çox suallarla bağlı. Bununla bağlı valyutanı harda dəyişmək sualı həmişə formalaşır ki, harda dəyişsəm daha yaxşı olar. Atən dilə hava limanında dəyişməyək. Bu yenə də ölkəyə baxır. Elə ölkələr olub ki, bizdə hava limanında mən adətən düşdüm cəmi 100 dollar civarında hava limanında dəyişirəm ki, cibimdə yerli pul olsun hər ehtimalda. Və qalanını adətən şəhərin mərkəzində dəyişirəm. Bu da nədən qaynaqlanır? Prosto yoxlamaq üçün ki, şəhərin mərkəzindən bəli, amma 80%, 90% hallarda şəhərin mərkəzində daha ucuz olur. Yəni ümumiyyətlə səyahətçilər bəziləri çox spontan səyahəti çox sevirlər də. Gedib orada nə olar, olar deyə düşürlər. Bəzi adamlar isə mənim kimi öncədən bir həftə öncədən hər şeyi planlamalıyam ki, heç bir stres yaşamayım. Siz bu səyahətçiləri çox görmüsünüz. Bizim insanlar adətən hansı qrupa aiddirlər? Bu biraz çətin sualdır mənim üçün. Məncə hər iki qrupdan var. Daha çox o adrenalini, riski sevən insanlar deməzdim onlara. Daha çox tənbəl insanlar deyərdim ki, onlara adını adrenalin və risk qoyurlar. Amma planlaşdırmağa deyirlər ki, gedərəm baxaram da, həm də qoy maraqlı olsun, gedim baxım görüm necə olur. Bu da əslində maraqlı bir formatdır. Mən olub ki, bəzi ölkələrə belə eləmişəm, amma təbii mən boynuma alıram ki, bunu sırf tənbəlliyimdən belə eləmişəm. Amma mən adətən planlaşdırıram. Məsəl üçün yeni ilə planlaşdırıram, Filippinə səyahət edeyim, Singapur və Filippinə səyahət edeyim və çox detallı şəkildə araşdırıram. Çünki Filippində çoxlu adalar var, fərqli adalar var. Və baxmaq lazımdır ki, məsəl üçün, yeni il üçün hansı ada daha yaxşıdır. Bəli, yəni hansı adalar arasındakı səyahət necə olacaq? Və bəzən olur ki, həmin adalar, yəni yerli lokal hava yolları bu Kiwi.com, Skyscanner kimi platformalara qoşulmurlar. Yəni bunları da tapmaq lazımdır. Mən adətən yerliləri ayrıca, məsəl üçün, Google-da araşdırıram ki, yerli başqa hansı hava yolları var. Girirəm həmin hava yollarının özlərindən baxıram ki, bu adalar arası uçuşlar var yoxsa yoxdur. Yenə də ondan əlavə, yenə də Lonely Planet-ə baxıram ki, hansı restoranlar var. Bəzən bəzi restoranlar olur ki, balaca bir kafedir, amma ora bronu bir ay əvvəlcədən eləmək lazımdır, rezerv eləmək lazımdır həmin yerlər. Balaca bir kafedir. Prosto yeri azdır, bu artırmırlar. Yəni həmin mən kafe görmüşəm ki, cəmi 8 adamın otura biləcəyi yer var və mən ora gəlib çatanda şoka düşmüşdüm ki, onun qarşısında yalın olmasın 60 nəfər gözləyirdi. Nə ilə? Mətbəxi ilə? Bəli, bəli, balaca bir kafedir, xüsusi bir yemək verirlər və insanlar gözləyir. Dostlar, danışmalar bitməz. Qısa bir fasiləmiz var burada və bizim son efir blokundan öncə qısa fasiləmiz var. Bizi dinləyin. Əsas maraqlı şeylər axırda olacaq. Son etapda biz məsləhətləri danışmaq istəyirik. Aslında dijital tərəfdən deyək. Birincisi, telefonla səyahət etmək mümkündür, planlamalıdır da bir adımlar. Daha çox məsləhətlər, nələr diqqət eləmək lazımdır. Biz də bunun sonundan başlamış. Bilet, nə bilmə, bursa, bulursa. Yolu çəkək. Həbələn, yolu qısa yolu çəkək. Zatən bir harası 6-7 dəqiqəmiz son ekran olur. Açıq mikrofondur yəni. Başa düşdü. Dalaylaman soruşmadıq. Siz getmisiniz hə ora? Yox, mən getməmişəm, amma prosesi bilirəm. Mən Çində olmuşam, amma Tibetə getməmişəm. Ora xüsusi vizadır, yoxsa Bəli, Çinin vizasını almaq lazımdır. Sonra da daxildə Tibet Avtonom Respublikasının özünün bir xüsusi bir icazə kağızı var. Məsələn, Çində az qalırsansa, çatdırırsan ora? Vaxta baxır. Heç olmasa elə də gərək Çində heç olmasa bir 2 həftəlik səyahət lazımdır ki, gedib orada onu düzdür tez verirlər, 1-2 gün ərzində verirlər. Amma nə qədər tez planlaşdırırsınız, o qədər yaxşıdır. Suallar verirlər ki, nə üçün və s. yoxsa? Bəli, bəli. Yox, adətən bilirlər də. Adətən ora gedənlər müəyyən bir proqram var, onu götürürlər. Məsəl üçün, proqram var ki, o monaxlarla və s. müəyyən yerlər var, onları gəzəcək. Budist məbədləri var, onları görəcək. Mərkəzində Lxasa şəhərinə gedəcək. Bir də olur ki, müəyyən bir kütlə olur ki, adətən oradan Everestə qalxırlar. Bir neçə zirvə var ki, sırf Tibetdən qalxmaq lazımdır ora. Arxa-arxaya elə bir Nepal ilə Tibetin arasındadır həmin zirvələr, 8000-lik zirvələrdirlər. Oradan qalxanlar. Ora salamlıq istəyirlər, salamlıqla bağlı. Bəli, bəli, mütləq şəkildə. Bir bahalı olmalıdır, belə. 100 minə yaxın puldur desən. Tibet üçün?
Tibet yox, şeydir, Himalay. Everest, bəli, Everest hal-hazırda təxmini 50 mindən yuxarıdır. Wow. Elə təkcə lisenziyanı özlərim bunu. Yox, yox, elə hamısı bir yerdə. Ucuz proqramlar 50 mindən başlayır. Texnopolis finiş xəttinə gəlib çıxdı. Biz səyahətlər haqqında danışdıq. Artıq son 10 dəqiqəmiz qalıb. Baba Ağay bizim qonağımızdır studiyada. Və bildiririk ki, bizim iddiamız deyəsən öz həddini çatır, öz doğruluğunu sübut edir. Çünki biz deyirdik ki, bir mobil cihazla siz səyahət edə bilərsiniz və mobil cihazda olmayan bir hissə biz görmədik əslində. Yəni hər şey etmək olar. Ona görə biz açıq mikrofonu baba veririk və deyirik ki, gəlin birlikdə səyahətin başından sonuna qədər bir qısa bir ekskurs keçək, necə deyirlər, ekskurs. Mobil cihaz plus kiçik bir kart, hə? Bəli, getdik. Dəyərli azərbaycanlı səyahətçi öz səyahətini necə planlaşdırmalıdır? Bəli. Ki, risksiz olsun səyahət. Bunun üçün ilk növbədə götürürük telefonumuzu, planlaşdırırıq ki, mən bu ölkəyə gedəcəm. Aça bilərik Vizamaz proqramını, Vizamaz veb saytını, oradan viza tələblərinə baxa bilərik. Şərt deyil ki, bunu Vizamaz vasitəsi ilə müraciət eləyək. Sadəcə tələblərə baxmaq olar ki, hansı sənədlər tələb olunur, nə qədər müddət viza alınır, yəni nə qədər müddət çəkir vizanın prosesingi və xərclər nə qədər olur. Yəni birinci addım viza. Bəli, birinci addım həmişə viza olmalıdır. Bəli. Vizanı planlaşdırdıq. Vizaya əsasən vizanın tələblərində onsuz da qeyd olunur ki, adətən aviabilet və otel alınmalıdır. Daha doğrusu bron olunmalıdır. Siz seçirsiniz bundan sonra hansı yolla səyahət edəcəksiniz, hansı hava yolları ilə səyahət edəcəksiniz. Bunun vasitəsi üçün, bunun düzgün planlaşdırılması üçün başlaya bilərsiniz. Ya kivi.com-dan, ya Skyscanner-dan və ya hər ikisindən baxa bilərsiniz. Baxdınız və bununla paralel də əgər gedəcəyiniz ölkə biraz uzaq ölkələrdirsə, yaxşı olar ki, məsəl üçün Meksikanın hər hansı bir yerli bir şəhərinə gedirsinizsə, ümumi Mexico City və ya Cancun şəhərinə kimi olan uçuşu ümumi qlobal saytlardan baxa bilərsiniz. Aha. Amma yerli daxili uçuşu daxili saytlardan baxmağınız daha məsləhətlidir. Bu bir nüansdır. Daxili saytlara hökmə nəzər. Bəli, bəli. Sayt ola bilər ispan dilində olsun, amma Google-un funksiyası var ki, bir kliklə siz saytı ingilis dilinə tərcümə edə bilərsiniz. Bəli, ikinci addım uçuş. Bəli, ikinci addım uçuş. Uçuşa baxdınız. Uçuşdan sonra harada qalacağınız şəhərləri təyin elədiniz. Şəhərlər arası transport, bu da önəmlidir. Onlar arasında necə səyahət edəcəksiniz? Məsələn, Avropadsa bu Flixbusla, okey. Əgər yenə də bir neçə ölkəni keçəcəksinizsə və Şengen vizasına müraciət eləyirsinizsə, mütləq şəkildə ölkələri keçdiyiniz onların arasında olan səyahət biletinizi də qeyd eləməlisiniz, qoymalısınız. Onu ya bronunu, bron mümkünsə bron, bron mümkün deyilsə alınmalıdır. Məsəl üçün Flixbus bron imkanı vermir, ona görə alınmalıdır. Aldınız biletlərinizi, avia biletləriniz var, avtobus biletləriniz var şəhərlər arasıdırsa, ondan sonra otellərinizi həmin şəhərdə otel olsun, hostel olsun və Airbnb olsun, onları yenə də rezerv mümkünsə rezerv edin. Airbnb bu imkanı vermir, amma otellər və hostellər bu imkanı verir və booking.com-da adətən əvvəlcədən qeyd olunur ki, müəyyən otellərin qarşısında qeyd olunur ki, yəni bunun ödənişi otelə gəlməyinizə 3 gün qalmış çıxacaq. Bu sizə imkan verir ki, İşdi şayət, əgər vizadan imtina alsanız, oteli ləğv elətdirib, xərciniz çıxmasın. Bu şərait var, belə bir otellər seçə bilərsiniz, çalışın ki, belə otellər daha uyğun olsun seçiminizə. Onu seçdiniz, planlaşdırdınız, əgər viza sığortanı tələb eləyirsə, mən məsləhət görərdim ki, tələb etməsə də sığorta, səyahət sığortasını alasınız, səyahət sığortasını aldınız. Viza tələblərində digər iş yerindən arayışdır, bank hesabıdır və s. bunları planlaşdırdınız, tərcümələrini elətdirdiniz, vizaya müraciət elədiniz, viza cavabınız gəldi, aldınız vizanı. Əla. Əsas etaplardan birini keçdiniz. Mən deyərdim ki, ən önəmlisini keçdiniz. Bundan sonra avia biletləri alırsınız, nə qədər tez alsanız o qədər ucuz başa gələcək. Hətta 6 ay öncə, hə? Bəzi hava yollarında adətən 6 ay öncə çox fərq eləmir. 3-4 ay qalmış adətən daha yaxşı olar. Amma yeni il və s. dövrlər, hansılar ki, aktiv dövrlərdir, onları nə qədər tez alsanız o qədər yaxşıdır. Bax, o dövrlərə 6 ay, hətta 8 ay qabaq alabilirsiniz, sağ olun. Bəs last minute buylar ola bilmir? Son dəqiqə alışlarında ucuzlaşma olur mu? Risklidir də yəqin. Müəyyən saytlar var ki, bunu təklif eləyirlər. Mən açıq deyim ki, istifadə etməmişəm və çox riskli görürəm. Çünki biz adətən hansı dövrlərdə səyahət edirik? Adətən hamının səyahət elədiyi dövrlərdə. Bir dənə Novruz çox yaxşı bir bizdə dövrdür ki, dünyada bu səyahət dövrü sayılmır, amma bizdə səyahət dövrüdür. O dövrdə yaxşı səyahət edə bilərik. Bir də məsəl üçün Qurban və Ramazan bayramlarında İslam ölkələrinə səyahət etməsəniz daha ucuz başa gəlir. Çünki yenə də axın o ölkələrə deyil. Sabit vaxtıdır. Bəli, sabit vaxtlardır. O ölkələrə ucuz tapa bilərsiniz. Biletlərinizi aldınız, otelinizi aldınız, sığortanızı aldınız və ondan sonra mən yenə də məsləhət görərdim ki, Lonely Planet əpini açırsınız və başlayırsınız ki, hansı yollarla səyahət eləyəcəksiniz. Yəni, həmin şəhərə düşdükdən sonra
hansı yolu seçəsiniz? Hansı küçələri keçəsiniz? Hansı restoranlarda yemək yiyəsiniz? Hansı nöqtələr var? Hansı məsəl üçün gecə həyatı maraqlıdırsa, hansı klubları seçəsiniz və s. Bunları seçdiniz, təyin elədiniz, qeyd elədiniz. Başqa bir məsələ aeroportdan otelə necə gedəcəm məsələsidir, transfer məsələsidir. Bəzi ölkələr vardır ki, həmin ölkələrdə ümumiyyətlə avtobus işləmir, amma əksər ölkələrdə var. Ya qatar olur, ya avtobus olur, ya da müəyyən proqramlar yenidir. Yenə də tətbiq etmələrə gəlirik, yenə də telefona gəlirik. Uber və buna bənzər bir neçə qlobal proqramlar, tətbiq etmələr vardır ki, onlardan istifadə edə bilərsiniz. Onlardan əlavə avtobuslar və ya BlaBlaCar və s. bu kimi müəyyən bir funksionallıqlar, müəyyən yenə də başqa tətbiq etmələr vardır ki, onlar vasitəsilə otelinizə gedə bilərsiniz. Ucuz yol yenə də ya metro, ya avtobusdur. İctimai nəqliyyat. Bəli, ictimai nəqliyyatdır. Başqa? Səyahət günü gəldi. Səyahət günü, sumkanın yığılması, çantanın yığılması, havaya baxmaq lazımdır mütləq şəkildə ki, sizin orada qalacağınız müddətdə hava necədir? Havaya əsasən çanta yığılmalıdır. Bir də çantanı yığanda biletə baxmaq lazımdır ki, biletinizdə neçə kiloluq çanta düşür. Tamamilə doğrudur, tamamilə doğrudur. Buna da fikir vermirlər, bayaq sual verdiniz, mən unutdum. Çox gözəl məqamdır ki, çantaya fikir vermək lazımdır ki, sizin nə qədər yük götürə bilərsiniz sözünün üstünə. Onlardan əlavə çekin məsələsi. Bəzi hava yolları bildirir ki, siz əvvəlcədən, xüsusən low costerlər, əvvəlcədən çekin eləməlisiniz. Əgər etməsəniz, hava limanına gəldikdə əlavə ödəniş etməli olursunuz ki, onların əməkdaşları bu çekin etsinlər. Bəli. Ona görə də əvvəlcədən baxırsınız, əvvəlcədən çekin eləyirsiniz. Ümumiyyətlə, yaxşı olar ki, hava yolundan asılı olmayaraq əvvəlcədən çekin eləyəsiniz ki, yenə də mobil dünya etdiniz. İstədiyiniz yeri də seçirsiniz də adətən. Bəzi hava yolları, olur, bəli, bəzi hava yolları buna icazə verir, bəziləri bildirir ki, əlavə ödənişlə seçin. Bunu seçdiniz, artıq hava limanına çatdınız. Artıq daha yenə də uzun növbədə gözləmirsiniz. Kənar bir yer olur ki, siz orada yalnızca çantanızı qoymalı olursunuz, çantanızı qeydiyyata alırsınız və gedirsiniz uçuşunuza. Super. Yəni, bu qədər detallı, bu qədər addım və addım, dostlar, sizə heç kimsə bunu izah edən deyildi və biz çox təşəkkür eləmək istəyirik, baba müəllimə, bu məsləhətləri ilə, bu belə ürəkdən gələn məsləhətləri ilə paylaşdığına görə. Çox təşəkkür edirik, gəldiniz, qonağımız oldunuz. Çox sağ olun, mən təşəkkür edirəm dəvətiniz üçün. Çox gerçəkdən bizə faydalı oldu. Əziz dostlar, Texnopolis bugünkü efirdə öz işini bitirdi. Biz üzülərək bu məlumatı verməliyik, çünki müzakirə çox maraqlıdır. Biz hətta bir neçə saat ardından danışa bilərik. Amma yenə suallarınız varsa, baba müəllimə, bizim Facebookda yaza bilərsiniz və biz onunla paylaşacağıq, orada cavablarınızı ala bilərsiniz. Texnopolis proqramı efirdə öz işini bitirdi. Veliş Azərselin dəstəyi ilə Barama Media diqqətinizə təqdim etdi. Növbəti görüşlərinizə qədər aparıcılarınız biz İmran Bağırov. Və Aynur Kərim və sizinlə sağollaşırıq. Sizinlə saat yarım birlikdə olmaq bizə böyük zövq verdi. Əziz dinləyicilər, döyünən, nəfəs alan, böyüyən texnologiya şəhərini dinləyin. Bura çox maraqlıdır. Rəylərinizi, təkliflərinizi bizə yenə də Facebookda ünvanlayın. Texnopolis.az-də sizi gözləyirik. Bizimlə qalın, sizi çox sevirik. Salamat qalın. Əziz Facebook izləyicilərimiz, çox sağ olun, ümid edirik sizə faydalı olduq. Qonağımıza da sağ olun deyirik, təşəkkür edirik. Suallarınızı yenə davam edin, suallarınızı yazın. Suallarınızı davam edin və biz faydalı linkləri yerləşdirəcəyik öz səhifəmizdə. Sağ olun.